Görürsünüz, burada saniyə gedir, yəni təlim müddətində bir dənə baxırsanız gedəcəksiniz, buralara toxunmasanız o gedir. Yəni saxlayarıq bir saat. Hə, saxlayanda pauzalar, pauzadan sonra. Bundan sonra özünüz göndərəsiniz də. Bəli, dərsdən sonra Rəhmə xanım göndərəcək. Onlayn iştirakçılara buradan baxacaqsınız. Buradan çıxsaz da, yəni şeylərdən aşağı falan yazsa, hə, burada. Hə, aşağıdan yəqin ki, səsi açacaqlar. Biz xahiş edəcəyik ki, daha çox səsli versinlər, çünki hər dəfə girib baxmırsınız. Siz deyəsiniz gələn var yoxsa yox? Gələn oldu. Mənim adım Sərxandır, familiyam Hüseynovdur, Sərxan Hüseynov. Dövlət Ehtiyatlar Agentliyində baş mühasib olaraq çalışıram. Sizlə kursda mən olacağım, təlimçi olaraq. Birazdan sizi də tanıyacaq. O heç hardasa bir 10 ildən artıq müddətdir ki, mühasibət çoxu ilə bağlı təlim fəaliyyətindən məşğulam. Əvvəl uzun bir müddət Veysel oğlunda çalışmışam, son 3 ildir də Dövlət Ehtiyatlar Agentliyində dövlət müəssisəsidir, baş mühasib olaraq çalışıram. İşləyən var mı mühasib aramızda? Maşallah. Siz işləmişsiniz? Sevil xanım. Siz bəlkə qabaqda oturardınız, daha yaxşı başa düşmək üçün, eşitmək üçün. İstəyirsə ora rahat orada oturun, fərqi yox. Deməli, ümumilikdə ilk dərs proqramla tanış olacağıq, materiallarla tanış olacağıq, deyəcəm ümumilikdə sizə. Dördünüz işləyirsiniz də, mühasib, bir dənə yoldaşdan başqa. Adınız nədir? Məmməd bəy, sizdə təhsil, ali təhsil falan, mühasibət üzrə olub, yəni iqtisadiyyat sahəsi üzrə olub. Menecment. Onda iqtisadi terminlərindən tanışsınız da. Sevil xanım, siz harada işləyirsiniz? Təhsil institutu, dövlət müəssisəsidir, yoxsa publik? Təhsil Nazirliyinin tabi qurumudur. MMC deyil? Yox, Təhsil Nazirliyinin tabi qurumudur. Tabi qurumudur. Nazirlik gedir əslində, prosto onun bir bölməsi kimi. Bu yoldaşlarımız. Axşamınız xeyir olsun, Tərlan bəy. Axşamınız xeyir olsun. Biz indi başladıq, siz indi qoşuldunuz da, yəqin ki, indi başlamışıq hələ. Bəli, bəli. Burada deməli yoldaşlar var, siz də oradasınız. İstəsə səsi bağlayın, nəsə sual olsa, açıb sualınızı bildirərsiniz. Oldu mən. Davam edərik. Siz harada işləyirsiniz, xanımlar? Grand servis. MMC deyirsiniz? MMC sizdə? Sizdə Təhsil Nazirliyidir, sizdə? Nə fəaliyyətdir? Satışla. Satışla məşğulsuz. Siz işləyirsiniz yoxsa ümumiyyətlə işləmisiniz? İşləmisiniz. Özəl sektorlarda işləmisiniz. Allah, lap yaxşı. Deməli, bizim dərs formatımız ümumilikdə həftədə 2 dəfə yəqin ki, məlumat veriblər sizə. Təlim materialları bu formada olacaq. Mən göndərəcəm sizə təlim materialları. Daha doğrusu Səhər xanımlar göndərəcək. Burada gündəlik nə lazım olsa Exceldə falan yazacağıq. Deməli, təlim müddətində testlərimiz olacaq. Yaxşı, effektiv bir təlim olacağını düşünürəm. Nə material lazımdırsa, sırf mühasibət çoxu ilə bağlı, qanunvericiliyi ilə bağlı. Hamısını deyəcəm, sizə göstərəcəyəm. Yəni, olmayan şey olmayacaq. Qalan şey demək olar ki, olmayacaq bu 3 ay müddətində. Bu bizim təlimin proqramıdır. İlkin olaraq tanış olaraq. Bax, görürsünüz, birinci, ikinci dərs var. Buradan bağlı olmasınız. Bu formatda olacaq. Məsələn, birinci, ikinci dərsimiz mövzular budur. Bir də birisi olacaq. Birisi yəqin ki, hamıda var da, kompüter var, notebook var. İndi onu Allah qoysa bir 3 dərs, 4 dərsdən sonra deyərəm gətirərsiniz. Çünki hələ ki, ilkin anlayışlar falan indi bəlli işləyirsiniz, bilməm. Əmək haqqı üzrə işləyən var burada mühasib? Qaimələr üzrə? Əmək haqqı üzrə elə bir ki, iş yoldaşlarım işləyir. Məndə kontroldur. Mən kontroldur işlərini həyata keçirirəm. Elektron qaimələr falan. Amma əmək haqqı üzrə bir sərdə heç işləməmişəm. Prosto sadəcə yəni əmək haqqı götürən mühasibə kömək eləmişəm. Amma belə yəni bir səni bilmirəm. Prosto məndə özümdə şəxsi kompüter yoxdur. Onu nə edə bilərik? Kompüter yoxdur, burada öyrənərsiniz. Baxaq indi burada olsa dərs müddətində lazım olan müddətdə deyərik dənə verərlər. Kimdə yoxsa yoldaşlardan xahiş eləyərik. Kompüterlə bağlı düşünmürəm ki, bir problem olar. Ümumilikdə biz mühasibət uçotunun, yəni sırf ilkin anlayışlardan başlayıb, qanunvericiliyi tərəfindən tutmuş, əmək haqqı hesablanmasından tutmuş, məzuniyyət, əsas vəsaitlər, yəni bütün paket burada var.
Vergi ilə də bağlı bəzi məsələlərə toxunacağıq. Sonlara yaxın 2 dərsimiz var vergi ilə bağlı. Salam, axşamınız xeyir. Vergi ilə də bağlı var. 2 dərsimiz var. Buyurun, buyurun. Deyəsən adları yazıblar. Adınız nə idi sizin xanım? Hə, verdilər sizə. Hə, belə veriblər. Hə, lap yaxşı. Salam müəllim, hər vaxtınız xeyir olsun. Mən də qoşuldum, indi qoşuldum. Axşamınız xeyir olsun. Hə? Nə? Hamısının linkləri burada var. Hamısını deyəcəyəm. Misal üçün elə bir dənə saydəsini deyim. Mühasibət sotu haqqında qanun var. Kimsə tanışdı o qanunla? Oxumusunuz nə vaxtsa? Bax, məsələn, biz bugünkü gün nə edirik? Mühasibət sotu kursunu keçirik. Bizə bugünkü gün ən lazım olan ölkədə bir qanunvericilik var ki, sırf mühasibət sotunu tənzimləyən qanundur. Yəni bu qanun təşkilati hüquqi formasından asılı olmayaraq bütün müəssisələrdə şamil olunur və bütün müəssisələr o qanunun əsasında fəaliyyət göstərməlidir. İndi təbii ki, onları birazdan deyəcəm. Onların linkləri falan hamısı bizim bu materiallarda olacaq. Bu materiallardan götürə bilərsiniz. Misal üçün, Mənim video rekord olunur. Bəli, rekord olunur. Rekordu Allah qoysa sabah paylaşacaqlar sizinlə. Adınız nədir sizin xanım? Nərgiz. Nərgiz xanım. Onlaynda neçə nəfər var? Bir Tərlan bəy var, bir də Nərgiz xanım var. Düzdürmü? Bəli, mən də buradayım. Bir də Günel xanım yazılıb. Aha. Günel xanım şeydir, koordinatordur. Günel xanım şeydir. Siz ekranı mən paylaşında belə nə görə bilirsiniz ekrandan? Materialı paylaşında görə bilirsiniz rahat. Çox görsən. Bəli. Ha, aha. Bəli, mən də okeydim. Bəli, bu göndəriləcək sizə. Bir də ki, bizdə Excel-lər olacaq, bəzi Excel-lər. Bu proqramdır. Yəqin ki, bundan tanışsınız. Bunun qabaqcadan sizinlə bölüşüblər. Kursda bölüşüblər. Burada cümləli istifadə deyilən bir Excel olacaq. Hansı ki, bu cümləli istifadəni biz burada bəzi qeydlər falan istifadə edəcəyik. Bu göndəriləcək sizə. Burada da rahat bir vəziyyətdə olacaq. Bunu da açaq. Bunu da yoldaşlara deyək. Açılsın evlərimiz. Bir də hesablar planı bu formada bir şey olacaq. Bunların hamısı materiallar göndəriləcək sizə. Mən də qrupa baxacağam. Nə çatmasa deyəcəm göndərsinlər sizə. Çox gözəl. Səsim də yəqin ki normal eşidilir də sizdə onlaynda olanlara. Yaxşıdır müəllim, yaxşıdır. Buradakı yoldaşlar eşidir. Siz işləyirsiniz yoldaşlar, orada Tərlan bəy işləyirsiniz siz mühasib olaraq. Xeyr, hal-hazırda çalışmıram. Mənim özəl biznesim vardı, onunla məşğul olurdum, onunla bağlı. Aha, tamam. Bəs Nərgiz xanım siz? Bəli müəllim, mən məsələn birində mühasib köməkçisi kimi çalışıram, amma deyim ki, mühasib köməkçisi kimi deyil, əslində kargüzar kimi bir vəzifədir, amma mühasib kimi qeydə alınmışam. Aydındır. Deməli yoldaşlar, başlayaq istəyirsiniz yavaş-yavaş dərslər ərəfəsində indi bir-birimizi daha yaxşı tanıyacağıq. Burada siz mühasib işləyirsiniz? Təhsil mühasibət yönümlü olub, yoxsa? Yox, İngilisi tərcümə olub. İngilisi tərcümə, tamam. Belə eləyək, onlayn olan yoldaşlarda, əyani olan yoldaşlarda harada nə sual varsa, sual verməyə çəkinməyin. Bax, burada onsuz da böyük bir sayt tərkibi yoxdur, yəni 7 nəfər, 6 nəfər deyək ki, buradadır, 2-3 nəfər oradadır, 10 nəfərlik bir qrupdur. Rahat şəkildə burada sual verməyə kimsə bilsəydi mühasibət sotunu bura gəlməzdi və yaxud da axşam vaxtını itirib gəlib burada oturmazdı. Ona görə sual verməyə çəkinməyin. Harada nəyə başa düşmədisə, soruşun. Ola bilsin ki, siz soruşan ərəfədən mən sizə bildirəcəm ki, bəlli bir müddət sonra o sualın cavabını verəcəm, yenidən qayıdacam o sualın üstünə. Narahatsızlıq yoxdur. Bəzən olur, görürsən, yoldaşlar çəkinir sual verməyə və yaxud da düşünürlər ki, məsələn, bu sualı verərəm, başqası bilər. Biraz belə deyək də, biraz şey də olmasa, yəni ayıb olar. Yəni o şeylərə qəti şəkildə narahat olmayın. Nə sual varsa bildireyim. Başlayaq yavaş-yavaş eləməyə. Deməli, yoldaşlar, biz mühasibət sotu ilə bağlı, mühasibət sotu 1S olacaq, ümumilikdə bizim tədrisimiz. 25 dərs olacaq. 3 dənə test olacaq. Testin deməli, birinci testimiz hardasa 8 dərsdən sonra olacaq. Ortada tapşırıqlar da olacaq. İkinci testimiz olacaq 16-cı dərsdən sonra. Bir də final testi olacaq. Final testindəki nəticələrə uyğun sizə sertifikatlar veriləcək. Orada iştirakçı var. Ondan sonra fərqlənmə sertifikatı var. Müvəffəqiyyət sertifikatı var. Onun növbəti dərslərdə bal araları falan deyəcəm sizə ki, o ümumi 100 ballıq bir sual olacaq. 100 balla bağlı. Yəni açıqlamasını deyəcəm sizə, onunla bağlı şey olmasın.
Başlayaq yoldaşlar. Deməli, uçotun növləri, uçot nədir? Ümumilikdə uçot nədir sualını versək, buradakı müasiblərdən qısaca olaraq kim deyirlər? Uçot deyəndə nə başa düşürsünüz? Yəni siz mühasib işləyəndə nə edirsiniz uçot olaraq? Sağ olun. Sərhan Bey, üzr istəyirəm. Zəhmət olmasa komitəyə yaxın danışa bilərsiniz. Çünki səs gedikləri onlayında. Hə, o yoldaşlar deyir ki, hə, yaxşı. Aha. Deməli, yoldaşlar, uçotun 5 növü var. Bizim öyrənəcəyimiz mühasibə uçotudur, amma sırf bilməyinizi istəyirəm ki, uçot anlayışı nədir? Həmin 5 növlər hansılardır? Birinci var statistik uçot. Statistik uçot nə deməkdir? Arxa tarixli hesabatların bir-birinə müqayisəsidir. Misal üçün, kim dedi satışda işləyirəm? Siz satışda işləyirsiniz, düzdürmü mebeldə? İstehsal edib satsınız, yoxsa gəlir hazırını satsınız? Misal üçün, siz satışa baxa bilirsiniz də, bu ay, deyək ki, bitmiş ay, fevral götürək, nə qədər satış olub. Məsələn, müdir sizə desə ki, gedin dekabr ayı ilə fevral ayını qarşılaşdırın. Bu statistik uçotdur. Yəni, siz dekabr ayındakı satışı götürsəz, baxsaz ki, misal üçün, dekabr ayında 100 bin manat satış olur. Gəlib onu bu ilin fevral ayına müqayisə eləsəz, bu statistik uçotdur. Yəni, adı üstündədir, statistik uçot. Var yoldaşlar, operativ uçot. Operativ uçot, ümumilikdə uçot anlayışını istəyirəm birinci başa düşək ki, ondan sonra sırf mühasibat uçotunun niyə var olduğunu başa düşək, sonra mühasibat uçotunu öyrənək. Var operativ uçot. Operativ uçot nə deməkdir? Baş verən əməliyyatların xronometrajının aparılmasıdır. Xronometraj ifadəsi vergi məcəlləsində də var, xronometraj ölçü metodu var. Xronometraj nə deməkdir? Misal üçün, tort istehsal edən və yaxud da elə mebel istehsal edən bir müəssisə düşünün. Siz bilmək istəyirsiniz ki, deyək ki, bir 6 saat ərzində, 8 saat ərzində sizin müəssisədə istehsal gücü nə qədərdir? Bəlli bir komanda ayrılır. Düzdür, bu xronometraj heç mühasibin işi deyil, yeri gələndə xronometraj aparmaq, operativ uçot, amma mühasibatdan da kimsə cəlb oluna bilər. Nəticə etibarilə 8 saat, 10 saat və yaxud da hansısa bir period aralığında bir ölçü aparılır və bunun adı xronometrajdır. Yəni, buna operativ uçot deyilir. Yəni, biz faktiki orada oluruq və başa düşürük ki, bizim müəssisəmizin istehsal gücü bu saat aralığında, deyək ki, məsələn, 100 dənə su istehsal eləməkdir və ona uyğun bir ortalama çıxardırıq, hədəf qoyuruq istehsalda olanlara və s. Başda mən dedim, xanım yox idi. Mən uzun bir müddət Veysaloğlu'da işləmişəm. Yəqin ki, tanıyırsınız da Veysaloğlu'nun, Arazova və s. Yəni, ona görə həm retail yönümlü, həm istehsalat yönümlü, sırf mühasibə uçotu ilə bağlı nə varsa hamısını deyəcəm sizə. Nəyi bilməyinizi istəyirəm? Bəzən görürsən, ayrılırlar yoldaşlar ki, istehsalat mühasibatı çətindir, nə bilim, filan şey belədir. Elə bir anlayış yoxdur. Yəni, ölkədə bir dənə mühasibat uçotu var. Mühasibat uçotu haqqında Azərbaycan Respublikasının qanunu ilə tənzimlənir. Maliyyə Nazirliyinin kollegiya qərarları ilə tənzimlənir. Birazdan nələr olduğunu yaxşı başa düşəsiniz. Yəni, elə bir anlayış yoxdur ki, o uçot istehsalatdır və s. Yəni, bir dənə mühasibat uçotu var. Üçüncü yoldaşlar, mühasibat uçotudur. Elə məhz bizim öyrənmək istədiyimiz, öyrənəcəyimiz budur, mühasibat uçotudur. Burada mühasibat uçotunda nə edirik biz? Mühasibat uçotunda baş verən əməliyyatların sənədlərlə qeydiyyatını aparırıq. Burada var mühasiblər, yəqin ki, sənədlərlə işləyirsiniz. Yəni, sual verirəm. Buyurun, bəli. Elə bir ki, mən kommunal hesablayıram. Bizdə hərədə bir işində, məsələn, bir nizamiyə baxır, bir uşaqlığına baxır. Mənə qaymələr gəlir, Azərişin, Azərsu, kommunal xidmətlər zibilində belə şeylər gəlir. Mən onların hamısının 3 aydan bir hesabatını verir. Bu hesabat uçot sayılır da. Bəli. 3 aydan bir siz nə edirsiniz? Elə bir ki, məsələn, tutaq ki, Azərişin götürür. Mən 5 rayon üzrə hesablayıram da, 5 dənə binamız var. Hərəsi bir rayonda yerləşir. Hər regiona ayrıca hesabat verirəm də. Məsələn, mən qaymələrin cəmini toplayıram, yazıram kreditə. Məsələn, tutaq ki, yanvar ayının qayməsi fevralın əvvəli ödəmişəmsə, bunu debet olaraq da fevralın əvvəlinə yazıram da. Əslində, yanvarın qayməsidirsə, siz onu xərc olaraq yanvarda göstərməlisiniz, fevralda yox. Mən də elə düşünürəm, amma şöbə müdürü deyir ki, ödəniş tapşırır, keçən tarixə göstərməlisən. Yox, onu növbəti dərslərdə başa salacağım, izah edəcəm sizə. Xərc hansı aya aiddirsə, çünki orada siz mənfəət zərər hesabatı hazırlayırsınız. Mənfəət zərər hesabatında mütləq şəkildə xərc həminki ayda göstərilməlidir. Ola bilər, indi biraz gec gəlir, onu siz nə edəsiniz? Orada real öhdəlik anlayışı var, yəni qiymətləndirilmiş öhdəlik anlayışı var. Siz o öhdəliyi tanımalısınız. Fevral ayında, mart ayında qayması gələ bilər. Tarix olur da. Bəli, onu eləməlisiniz o tarixdə. İndi o növbətdə. Bax, sizin sırf elədiyiniz əslində statistik uçotdur. Siz bax, orada çıxardanda nə edirsiniz? Bax, siz məsələn 3 aylıqda, deyək ki, yanvar, fevral, mart aylarında, yanvar ayında ümumi kommunal xərciniz
olubdur, deyək ki, 30.000 manat. Fevral ayında olub 35.000 manat, düzdürmü? Sizdə və yaxud da indi sırf idarəetmə uçotunda kimsə bir rəhbər şəxsdə bir sual yaranır ki, bizim kommunal xərc niyə 5.000 manat artıb? Düzdürmü? Bax o statistik uçotdur. Bayaq hansı ki dedim, ikinci statistik uçot, birinci statistik uçot. Statistik uçotdur. Sizin elədiyiniz əməliyyat mühasibat uçotudur, xərci tanımağınız. Amma sizə kimsə desə ki, bunu qarşılaşdırın, baxaq ki, artım var, azalma var və yaxud da hər hansı bir əməliyyat var, ötən aylara nisbətdə. Üzləşmə aktı yox, üzləşmə aktı həminki bir tarixi olan prosesdir. Məsələn, siz 31 Mart'a Azərişıqla illi üzləşmə aktını hazırlayırsınız. Bəli, onu hazırlayırsınız bir tarixə. Deyəcəm, onu da deyəcəm sizə. Yəni sırf o bir tarixi olur. Amma 3 ayı ard-arda çıxardıb müqayisə eləsəz bir-biri ilə, nə qədər artım var, azalma var, o bizdə sırf statistik uçotdur. Mühasibat uçotu yoldaşlar, mühasibat uçotu haqqında qanunla tənzimlənir və dediyimiz kimi baş verən əməliyyatın ilkin uçot sənədləri ilə qeydiyyatını aparırlar. Biz elə məhz sırf bunu öyrənəcəyik ki, ilkin uçot sənədi nədir, müxabirləşmə nədir? Burada müxabirləşmə anlayışı olan var, pravotka yazan var. Müxabirləşməyə bayaq debit kredit edir. Memorial order falan deyirsiniz. Yox, memorial order, jurnal orderə ehtiyac yoxdur, çünki elektron aparırsınız siz uçotu. Onlar elektron aparmayanda, yox, sırf ikili yazılış, müxabirləşmə, kiminsə anlayışı var, müxabirləşmə. Yox, bizim işdə elə o qədər də ehtiyac olmur. Sadəcə dediyim debit kredit anlayışı uçotda. Əslində belə eləyək də, siz onu sırf iş olaraq yox, ümumi mühasibat uçotunun, sırf mühasibat uçotunu öyrənmək baxımından baxaq. Dördüncü yoldaşlar var, maliyyə uçotu. Mühasibat uçotunu başa düşdükmü nədir? Baş verən əməliyyatların sənədlərlə qeydiyyatını aparırıq. Gəlir maliyyə uçotu. Mühasibat uçotuna əsasən aparılır və maliyyə hesabatları hazırlanır. Maliyyə hesabatlarının nə olduğunu deyəcəm sizə. Bir də 5-ci var uçotda 5-ci uçotumuz var, idarəetmə uçotu. İdarəetmə uçotuda yoldaşlar, mühasibat uçotundan formalaşan maliyyə uçotuna, mühasibat uçotunda olan rəqəmlərə uyğun maliyyə hesabatları hazırlanır. Maliyyə hesabatlarından isə idarəetmə uçotu formalaşır. İdarəetmə uçotu nədir? Baxın, bugün deyək ki, siz sahibkarsınız, bir müəssisə açmısınız, müəssisə yaratmısınız. Mən mühasibəm, rəqəmləri, əmək haqqı xərcin, kommunal xərcləri və s. hamısının qeydiyyatını apardı. Maliyyə hesabatları hazırlandı. Maliyyə hesabatlarından başa düşdünüz ki, deyək ki, müəssisənin 100.000 manat xalis mənfəəti var. Bu ayda, deyək ki, ötən ayda daha doğrusu. Siz idarəetmə uçotu olaraq ona qərar verirsiniz ki, həmin 100.000 manatı hansı formada xərcləyəsiniz. O artıq olur idarəetmə uçotu. Ona görə sizdən xahişim, rekorda da, videoda da baxarsınız, bu 5 dənə uçotu bir-birindən ayırmağa bacarırıq. Və başa düşürük ki, mühasibat uçotu, buna bax, qarışdırır yoldaşlar. Elə bilirlər ki, mühasibat uçotu elə maliyyə uçotudur. Yox, maliyyə uçotu ayrı şeydir. Ola bilər balaca müəssisələrdə, deyək ki, böyük bir maliyyə komandası saxlamırlar. Elə sırf mühasiblər maliyyə hesabatlarını hazırlayır. Mən sizə maliyyə hesabatlarının hazırlanmasını hamısını bir-bir başa salacağım, göstərəcəyəm, necə formalaşır maliyyə hesabatları. Çünki bizim proqramımızın son hissələrində maliyyə hesabatlarının hazırlanması var. Baxın burada. Vergi hesabatı olacaq. Vergi ilə bağlı 19-cu 20-ci dərslərimizdə vergi növləri falan olacaq. Vergi dərəcələrini falan deyəcəm. Amma sırf yox, hesabatların formalarını falan deyəcəm, amma sırf hesabatın hazırlanması falan o qədər də detallı baxmayacaq. O PMS-də olur, PMS-də yox, o sırf vergi uçotu ilə bağlı olur. Onun üçün gərək ayrıca bir vergi uçotu təliminə gedəsiniz ki, vergi məcəlləsini başa düşəsiniz və vergi məcəlləsinə uyğun olaraq vergi hesabatlarını hazırlaya biləsiniz. Vergi mərhələsinə aid. PMS 2-dir. O PMS 2-dədir. Hə, o sırf PMS. Burada var, PMS-ə gedən var, PMS imtahanına gedən olur. Məndə məsələn 2 dənə PMS sertifikatı var, həm KOS üzrə, həm MHBS üzrə. Siz hazırlaşdırırsınız bu qruplarda olursunuz? Bu qruplarda yox, başqa bir yerdə PMS 1-ə, bəli, başqa bir kursda. Aha, qaydaq dərsimizə deməli, bundan bağlı kiminsə sualı var, bu uçotun növlərindən bağlı. Başa düşdünüz bunların fərqi nədir? Vəsaitdə sonluqda orada da daha yaxşı. Sırf burada bəli, aparılır, maliyyə hesabatları hazırlanır. Qısa olaraq, lakonik olaraq bu formada yazmışam. Dördüncü nədir? Bəli, maliyyə uçotu, mühasibat uçotu rəqəmlərinə uyğun olaraq maliyyə hesabatları hazırlanır. Həmin maliyyə hesabatlarından maliyyə uçotu formalaşır ki, bizim mənfəətimiz nə qədərdir? Və mühasibi bilirsiniz nə kimi düşünün, yoldaşlar? Mühasib günlə oturur, əməliyyatı icra eləyir.
Bayaq dediniz kommunal, olsun əmək haqqı hesablanması, siz satışdasınız, qaymə gəlir sizə, satış edirsiniz. Bu sırf mühasibə işidir. Nə əməliyyat baş verirsə gündəlik, siz nə iş görürsünüz mühasibatdan? Nə edirsiniz mal materialı? Alışı falan, sərf, istifadə olunması, elektron qaymələrə kim baxır sizdə? Bir eslə işləyirsiniz. Tamam, elektron qayməni necə qəbul edirsiniz? Elektronda məsələn bu gün gəldiniz, açdınız kompüteri, gördünüz ki, Mən işdə elektron qayma ilə vururam. siz elektron qaymə qəbul edirsiniz, Nərgiz xanım? Bəli, elektron qayma. Elə bil ki, bizdə istehsalatdır. Şirkətlərə repozitlə göndəririk. Onlar bizə onu ilə elektron qaymə biz vururuq elektron qayməni onlara. Aha, elektron qaymənin malı təhvil verəndən sonra yazırsınız, yoxsa necə? Hə, üzləşmə aktından sonra. Hər elektron qaymə üçün üzləşmə akt edirsiniz. Bəli, bizdə biraz başqa cür deyə, köhnə biraz fasonla gedirlər elə bir. Elə problem tək sizdə yox, bütün yerlərdə hərə fərqli uçotdur, amma uçotun bir dənə qaydaları var, indi onlarla da bağlı deyəcəm ətraflı, yəni nə sual olsa oradan bildirərsiniz. Buyurun. Yoldaşlar, burada 3-cü səhifədə mühasibat sotunun tarixi ilə bağlı qısaca bir şey yazmışam. Buna baxarsınız, bu yəni sırf oxumaqlıq bir hissədir. Mühasibat sotu əslində çox qədimdir, mühasibat sotunun tarixi yaranması. Bu da niyə qədimdir? Elə əslində ilkin insan özü formalaşandan mühasibat sotu çıxıb da, birinin borcu olub, birinin alacağı olub, birinin verəcəyi olub. Adamlar baxıb ki, bunlar hardasa qeydiyyatını aparmalıdır, hardasa yazmalıdır. Orada mühasibat sotu formalaşıb. Amma sırf ikili yazılış anlayışı ki, nə olduğunu başa düşəsiniz, yəni mühasibat sotu yazılışı nə olması, Luca Pacioli tərəfdən formalaşdırılıb, 1494-cü ildən sonra başlayıb bu. Burada mühasibat sotunun tərifini qeyd eləmişəm. Mühasibat sotu subyektlərinin aktivləri, öhdəlikləri, kapital gəlir və xərcləri barədə məlumatların yığılması, formalaşması, qeydiyyatı, ümumiləşdirilməsi, habelə maliyyə, vergi və digər hesabatların tərtib edilməsi məqsədi ilə baş vermiş maliyyə təsərrüfat əməliyyatları üzrə ilkin uçot sənədləri əsasında məlumatların analitik və sintetik uçotunun aparılmasıdır. Aktivin nə olduğunu bilən var aramızda? Aktiv anlayışı, aktiv deyəndə nəsə başa düşən var? Aktiv şirkətin aktivləri deməli pul vəsaitləri kimi götürmək olar. Satıla biləcək malları falan verir. Baxmayaq. Tək pul vəsaiti bəli aktivdir. Kompüter də aktivdir, bəli. Aktivlərin nə olmasını birazdan deyəcəm. Bax, gəlin belə bir şey deyək. İlkin olaraq hamımızın ailəsi var da, yəni bir ailə olaraq baxaq mühasibata və mühasibat sotu subyektləri ki var, müəssisələr ki var, əslində ailənin özü sırf bir mühasibat sotu subyektidir. Məsələn, orada ata var, ana var və s. Bir də bizim öz ailəmizin aktivləri var. Evimiz var, maşınımız var və s. Bizim aktivlərimiz, müəssisənin də aktivləri müəssisəyə gələcəkdə iqtisadi fayda vermək üçündür. Deyəcəm nə olmaz aktivlərin. Elə bir sərmayəsi kimi götürək də mən. Sərmayəsi kapitaldır, aktiv fərqlidir. Aktiv gələcəkdə iqtisadi fayda əldə eləməsi. Bax, məsələn, girirsiniz Bravo marketə, Araz marketə. Hə? Bəli, əlində olan hal-hazırda məlumat. Bəli, məsəl üçün, bu gün elə özümüzə bir telefon alırıqsa, o bizim aktivimiz də, düzdür. Biz o telefonu nə edirik? İqtisadi fayda götürmək üçün alırıq da. Yəni, danışaq, lazım olan, nə bilim, hər hansı bir məlumat alaq, məlumat götürək. Müəssisənin də aktivləri var, indi onlarla bağlı danışacağıq. Pul baxımından deyil də. Yox, sizin bu tərəfdə öhdəliyiniz ola bilər, indi balansda başa düşəsiniz ona. Bir tərəfdə aktiv var, bir tərəfdə aktivin formalaşma mənbəyi var. Kompüter ala bilərsiniz, kompüterin nisiyə almışsınız da, deyək ki, Bakı Elektronikdən kredit almışsınız. Kompüter sizin aktivinizdir, çünki istifadə hüququ sizdədir. Amma eyni vaxtda öhdəliyiniz var da, Bakı Elektroniksə deyək ki, ay pul ödüyorsunuz. Bu aktivdir. Və sırf mühasibat sotu, baxın, elə istədiyim bilirsiniz nədir? Mən danışım gedim yox. Siz mühasibat sotunu birinci başa düşün ki, müəssisədə mühasibat sotu niyə var? Baş verən əməliyyatların qeydiyyatını aparırıq. Onların qeydiyyatına uyğun olaraq mühasibat sotu formalaşır. İndi burada bir sual çıxır. Deyə bilərsiniz ki, misal üçün hansısa bir müəssisə götürün. Biz mühasibat sotunu aparmaq istəmirik. Elə bir müəssisə ola bilər sizin fikrinizdə? Ola bilməz. Niyə ola bilməz? Mühasibat sotu bir dəqiqə.
Buna sonra qayıdarıq. Gəlin birinci elə başlamışıq bunu deyək. Mühasibat sotu yoldaşlar bayaq da dedi, mühasibat sotu haqqında qanunla tənzimlənir və məcburi subyektdir. Bu məcburi subyekt anlayışı nə deməkdir? Yəni təşkilati hüquqi formasından asılı olmayaraq istənilən müəssisədə mühasibat sotu aparılmalıdır. Yaxşımı? Təşkilati hüquqi forma deyəndə nə başa düşərsiniz? Ölkədə, Azərbaycanda, yəni Azərbaycan balaca bir ölkədir, 3 cür müəssisə var. Özəl müəssisələr var. Hamımızın bildiyi, siz işlədiyiniz özəl müəssisədir. Siz də özəldə işləyirsiniz də, özəl müəssisədə işləyirsiniz. MMC-dədir də, amma MMC-dir. Yəni Avtovazal özü bir ayrıca MMC-dir, yoxsa publik hüquqi şəxsdir? MMC-dir. MMC-lər var, dövlət müəssisələri var. Yəni MMC deyəndə kommersiya müəssisələri olaraq götürək də onu. Yəni məqsədi mənfəət əldə etmək üçün olan müəssisələr var. Siz mebeli gətirib satırsınız. Var büdcə təşkilatları. Hansı ki siz dövlət sizdə nə idi müəssisə? Təhsil Nazirliyinin tabeliyi qurulu Təhsil İnstitutu. Təhsil Nazirliyinə tabelikdə, bəli, Azərbaycan Respublikası Təhsil İnstitutu. Əvvəl peşəkar publik hüquqi şəxsdir. Bəli. Publik hüquqi şəxsdir. Hüquqi şəxs gedir də, yəni. Yox, baxın büdcə təşkilatı ilə Büdcə təşkilatı, bəli. dövlət müəssisəsini qarışdırmayın. Onlar ayrı şeylərdir. Siz yanındasınızsa, çox yəqin ki, siz büdcə təşkilatı deyilsiniz, publik hüquqi şəxssiz. Sizin özünüzün gəlirləriniz var. Bizim özümüzün gəlirlər, doktorantlar falan. Təhsil haqqı ödəyir. Bəli, onlar. Onda siz çox yəqin ki, publik hüquqi şəxssiz. Siz büdcə təşkilatları bilirsiniz kimdir? Məktəblərdir, polislərdir. Amma biz büdcədən asılıyıq. Məsələn, Büdcədən asıllıq başqa. Büdcə sistemi haqqında qanun deyir ki, gəlirlərinin 51 siz dövlət müəssisəsisiniz, amma büdcə təşkilatı deyilsiniz. Özünüzün gəlirləriniz varsa və sizin səhmlərin 51% dövlətə məxsussa, siz dövlət müəssisəsisiniz. Məsələn, ölkədə publik hüquqi şəxslər var. Dost xidməti olsun, mənim indi işlədiyim müəssisə olsun. Və yaxud da ki, nə bilim, Tədris Cərrahiyyə İnstitutu var. Sağlamlıq mərkəzi, Tədris Cərrahiyyə. Ora publikdir. Gedir vətəndaşlardan ödəniş alır, amma o büdcə təşkilatı deyil. Onlarda bəlli bir yığım olur. Həmin yığımdan artıq qalanın dövlət verir onlara. Amma dövlət yaradıb da onu. Düzdürmü? Bir də var sırf büdcə təşkilatları. İndi baxın yoldaşlar, təşkilati hüquqi formasının heç bir fərqi yoxdur, amma mühasibat sotunun aparılması məcburidir mühasibat sotu subyektlərində. Mühasibat sotu subyektləri deyəndə baxaq nə başa düşürük. Ölkədə 4 cür mühasibat sotu subyektləri var. Bu Nazirlər Kabinetinin qərarı ilə tənzimlənir. Prosta biz bilirsiniz nə edirik? Ölkə olaraq, tək elə sizlərə aid deyil, sizin indi hamınız mühasib işləyirsiniz və s. İşləyirik, amma işlədiyimizin qanun tərəfin, nə ilə tənzimləndiyin bilmirik. Və bəlli bir yerdə cep qanununa dirənəndə məcbur qalırıq ki, qarşımızdakı nə deyirsə, biz ona inanaq. Əslində çox yaxşı olar ki, özünüz onu analiz edəsiniz. Sabah başlamağa siz deyək ki, məsələn, böyük mühasibisiniz, baş mühasibisiniz, böyük mütəxəssisiz və yaxud da maliyyə direktorusunuz. Ona görə sizdən istədiyim nədir? Qanun tərəfin çox-çox yaxşı oxuyun. Və indi məsələn, mən burada linklər vermişəm, deyək ki, mühasibat sotu haqqında qanun. Gəlin elə burada sizinlə danışa-danışa bir dənə açaq. Baxın yoldaşlar. Görürsünüz, mühasibat sotu haqqında qanun. Yəni bu qanundur da, bundan o tərəfi yoxdur ki. Ölkə rəhbərliyi tərəfindən təsdiq olunub ki. Bax görürsünüz, bu qanun mülkiyyət və təşkilati hüquqi formasından asılı olmayaraq Azərbaycan Respublikası arasında fəaliyyət göstərən və ya sahibkarlıq fəaliyyəti yaratmadan qaydaları tənzimləyir. Yəni bu bütün sahibkarlıq subyektlərində bu qanun keçərlidir. Və biz bayaq nə dedik? Dedik mühasibat sotunun məcburiliyi. Baxın yoldaşlar, burada 3-cü maddə var, mühasibat sotunun məcburiliyi. Bütün mühasibat sotu subyektlərində mühasibat sotu bu qanunla müəyyən edilmiş müvafiq mühasibat sotu standartlarına və uçot qaydalarına uyğun olaraq aparılması məcburidir. Bu nə deməkdir? Bu çox vacib bir cümlədir. Bəzən görürsünüz, olur, sahibkar olur, deyir ki, mən mühasibat sotunu aparmıram və yaxud da bu formada aparıram. Yoldaşlar, olmaz. Mühasibat uçotu bütün müəssisələrdə aparılmalıdır, məcburidir. İnzibati xətalar məcəlləsi ilə cəriməsi halı var, cəriməsi var. Və burada sahibkarlıq subyektlərin ölçü meyarı var. Mühasibat uçotu
aparılır. Maliyyə Nazirliyi eşitmisiniz, ölkədə Maliyyə Nazirliyi deyilən bir qurum var. Tanıyırsınız Maliyyə Nazirliyi? Maliyyə Nazirliyinin kollegiya qərarları var. Həmin o qərarlar əsasındakı sənədlərlə mühasibət sot aparılmalıdır. Bir də Nazirlər Kabinetinin qərarları var. Maliyyə Nazirliyinin kollegiyası var. Maliyyə Nazirliyinin kollegiyasının qərarları var. Nazirlər Kabinetinin qərarları var. Misal üçün bayaq kimsə ezamiyə dedi. Ezamiyyədən kim bayaq dedi? Məsələn, siz Naxçıvana 5 nəfər işçi göndərirsiniz. Onlara nə qədər ezamiyə xərci verə bilərsiniz? Bizdə ezamiyə baxan başqadır. Mən Yox, ümumilikdə deyirəm. Sizə tək sual olaraq yox. Məsələn, Nazirlər Kabinetinin qərarı deyir ki, siz onlara verə bilərsiniz 100 manat hər gün üçün. Siz onlara 110 manat və yaxud da 120 manat verə bilməzsiniz. Verə bilərsiniz, amma sırf onu verici tutma məqsədləri üçün gəlirdən çıxılan xərc eləyə bilmərsiniz. Ona görə mənim sizdən istədiyimiz siz nədir? Boş-boş söz öyrənməyək, nəsə eləməyək, amma sırf qanun tərəf. Bax, sabah siz peşəkar mühasib sertifikatını imtahan da versəz, həmin bu qərarlar, qanunlar düşəcək. Başqa nə deyiləsəz, hamısı düşəcək. Ona görə paralel olaraq biz proqramı öyrənirik və proqramla yanaşı, elə bir dənəsini göstərdiyim həmin bu mühasibət sotu haqqında qanun, deyək ki, məsələn, növbəti 2-ci gündür bizim dərsimiz. Açırsınız, yəni rahat bir şəkildə oxuyursunuz. Burada əsas anlayışlar var. Bundan gözəl nə material ola bilər ki, oxumaq üçün? Hamısı var. Məsələn, mühasibət sotu, bayaq bizim deyək ki, yazdığımız təriflə eynidir. Məsələn, maliyyə hesabatları nədir? Ola bilər ki, siz bunu oxuyarsınız, birinci dəfə az bir hissəsini başa düşəsiniz. İkinci dəfə biraz daha çox başa düşəsiniz. Üçüncü dəfə gələsiniz, burada məndən soruşasınız ki, məsəl üçün, burada deyək ki, birləşdirilmiş, konsolidə edilmiş maliyyə hesabatı var. Bu nə deməkdir? Dördüncü dəfə fərqli bir şey və artıq sizdə bir sizinlə formalaşacaq. Siz sırf real bir baş mühasib kimi elmi terminlər olsun, həmin o kollegiya qərarları olsun. İndi mən birazdan sizə kollegiya qərarlarının hardan götürə biləcəyinizi qanundan göstərəcəm. Burada da bizim təlim materialımızda da var. Girəsiniz, oradan rahat şəkildə götürəsiniz, atasınız. Excel-lə işləyirsiniz, Excel-lə işləyə bilən var burada. İşləyirsiniz Excel-lə xanımlar. Atasınız Excel-ə, nə lazımdır tapasınız, onu götürəsiniz, rahat axtarasınız. Və bu çox vacibdir. Məsələn, mən görmüşəm, daxili audit işləyən yoldaşlar olub, bilmirlər kollegiya qərarları nədir və yaxud da hansısa Nazirlər Kabinetinin qərarlarından xəbərləri yoxdur. Ona görə bu 3 ayı siz mənə eşidə bilirsiniz, oradakı yoldaşlar. Tərlan bəy, eşidə bilirsiniz mənə, Nərgiz xanım? Bəli, mən tam şəkildə işləyirəm. Yəni, nəsə başa düşməyə yoxdur ki? Xeyr. Nəsə olsa sual verəcəyim mən, inşallah. Siz yoxsuz ona görə, indi bilməm, onlayn gələsiniz, gəlməyəsiniz, yoxsa həmişə oradan qoşulasınız, daha doğrusu fiziki burada olasınız. Yəni, nəsə sual oldu, neynədir, deyin də oradan eləsi razı deyin, baxaq. Yaxşı mı? Oldu mən. Bu, deməli, biz nə dedik? Dedik, mühasibət sotu haqqında qanun. Yaxşı mı? Yadımızda saxlayabilirizmi? Oxuyuruq onu, bilirik ki, qanun nədir? Və ən maraqlısı bilirsiniz nədir? Bəzən görürsünüz, belə biraz fərqli başa düşülməsini. Deyəndə qanunu oxuyun. Deyirlər ki, biz bunu istifadə eləmirik ki. Dolayısıyla, siz mühasibatı öyrənməyə gəlmişsinizsə bura. Siz o qanunu, elə bir yol polisi yol hərəkatı haqqında qanunu bilmir. Belə mühasibə oldu, yəni həqiqətən də maraqlıdır da ki, kimsə sabah sual verəndə və yaxud da kimsə deyəndə ki, mən mühasibət sotunu müəssisəmdə aparmaq istəmirəm. Siz mühasib olaraq adama başa salmalısınız ki, bu mühasibət sotu haqqında qanunla tənzimlənir. Və yaxud da ki, filan sənədə ehtiyac yoxdur və yaxud da ki, filan şey eləmək istəmirəm. İndi çox şey deyib sizi yormaq istəmirəm. Yəni, mən haradasa bir indiyə qədər 40-dan artıq qrupum olub da, saatlarla danışa bilərəm ki, siz olan böyük bir hissəsini başa düşməsiniz. Bu dəqiq ona ehtiyac yoxdur. Hissə öyrənək, az-az öyrənək, nəyi oxuyacağımızı başa düşək. Yəni, mənim həmişə yanaşmam nə olub və mən bu bütün qruplarda da demişəm, hal-hazırda baş mühasib olduğum müəssisədə də deyirəm ki, bir şeyin 100%-in bilib 50%-in bilməkdənsə, 50%-in bilin, 100%-in düz bilin. Yəni, 10 dənə iş bilməyin də, mühasibət sotunda məsələn 10 dənə qaymə yazmağı da bilirəm. Bayaq kim dedi qaymə yazıram? Deyək ki, məsələn, xanım dedi. Siz də elektron qaymə, sizə gəlir. Hə, sizə gəlir. Hə, qaymə yazmağı da bilir, bunu deyilir, amma hamısını yarım-yarım, ona ehtiyac yoxdur. Tam bilək, nəyi bilirsə tam bilək. Bilmədiyimiz şeydə sual verək, öyrənək. Baxın, yoldaşlar, sahibkarlıq subyektləri, bu da çox vacib. Ümumilikdə, mən burada nə kommentlər qoymuşamsa, nələr qeyd eləmişəmsə, bunlar real istifadə olunan və çox vacib olan hissələrdir ki, yəni mən bunu
bir 50 səhifə, 40 səhifə də eləyə bilib, siz eləyə bilərəm, sizi yoraram, mənası da olmaz. Bunlar Ona görə. sayfa öyrənmək olar. Ha, bunlar göndərəcək də sizə, hə. Videolar göndəriləcək, materiallar da. Ha, bu vəsaitlər də belə. Hı? Bəlkə daha rahat. Necə istəyirsiniz, çap eləyərsiniz, ha, problem yoxdur, belə rahatlıq eləyərsiniz. Baxın, sahibkarlıq subyektlərinin ölçü meyarları nə deməkdir? Sahibkarlıq subyektlərinin ölçü meyarları Nazirlər Kabineti tərəfindən təsdiqlənib. Bu niyə lazımdır bizə? Birazdan deyəcəm. Amma hələ gəlin birinci buna baxaq. Mikro sahibkar anlayışı var. Mikro sahibkar onsuz da kiçik deməkdir da. Yəni hamımız başa düşürük ki, mikro kiçikdir. Mən bir 3 dənə mikro sahibkar desəm deyil, nə deyə bilərsiniz? Hamının məhləsində bir dərzi varmı? Bir bərbər varmı? Balaca bir məhlə mağazalarımız varmı? Baxın, o mikro sahibkarlardır. 10 nəfərə qədər işçilərin orta sayı 10 nəfərə qədər olur. Və yaxud da ki, illik dövriyyəsi, illik gəlir 200 min manata qədər. Yəni bu iki şərtdən birinə əməl eləyirsə, yəni daha doğrusu ikisinə də əməl eləyirsə, bu mikro sahibkardır. Burada yoldaşlar, illik gəlir anlayışı xalis mənfəət deyil, ümumi gəlirindən gedir söhbət. Yəni ki, mənim məhəllədə bir dənə mağazam var, deyək ki, bir 4 dənə də işçim var. Həmin 4 dənə işçimlə deyək ki, aylıq da bir 10 min manat ümumi satışım var. Deməli, mən nəyəm? Yəni, illik mənim dövriyyəm nə qədərdir? 120 min manat. Mən nəyəm? Mikro sahibkarım. Düzdürmü? Bu sahibkarlıq subyektləri niyə ölçü meyarlarına görə bölünür? Ona görə ki, məsələn, mikro sahibkarlara deyək ki, vergi məcəlləsinin 102-106-cı maddələrində güzəştlər nəzərdə tutulub ki, onlara vergi güzəştləri olsun. Bu balaca sahibkardır. Ondan sonra gəlir kiçik sahibkar. Kiçik sahibkar anlayışı nədir? Artıq mikronu ki keçdi. Demək, işçi sayı məsəl üçün 15 nəfərdir. İllik orta işçi sayı. İllik orta işçi sayı necə hesablanır? Hər ay işçi sayı götürülür, cəmlənir, bölünür 12-yə. Məsələn, bu ay sizin 8 dənə işçiniz var. Növbəti ay 11 dənə işçiniz var. Amma siz yenə mikro sahibkarsınız, çünki ikisinin cəmi ondan aşağıdır. Çünki orada orta işçi, baxın orada qeyd eləmişəm, işçilərin orta siyahı sayı. Və gəlir anlayışı var. Gəlir anlayışı 200 min manatdan 3 milyon manata qədər olan. Orada görürsünüz, 1000 manatla yazmışam, yəni 3 min dediyimin elə bil arxasına bir dənə 1000 qoyursuz. Sırf bu Nazirlər Kabinetinin qərarında necəsə elə qoymuşam. Olur kiçik sahibkar. Kiçik sahibkarlar var, ölkədə kifayət qədər kiçik sahibkarlar var. Elə məsələn bu müəssisəni deyək ki, özün götürək. Burada kiçik sahibkar olmalıdır, çünki işçi sayı 10 nəfərdən yuxarıdır. Ondan sonra gəlir yoldaşlar orta sahibkarlar. Orta sahibkarlar da kifayət qədərdir ölkədə. Yəni bu dəqiqə ölkədəki sahibkarlıq subyektlərin elə çoxsu kiçik orta nisbətindədir. Orta sahibkarların işçi sayı illik 51 nəfərdən 250 nəfər arası olur. Və illik gəliri 3 milyon manatdan 30 milyon manata qədər. Yenə deyirəm, amma burada illik gəlir anlayışı ümumi dövriyyədən, yəni ümumi daxil şeydən gedir söhbət, gəlirdən gedir söhbət. Orada heç bir xərc nəzərə alınmadı. Hə? Bəli, heç bir xərc, heç bir rasxod nəzərə alınmadan söhbət sırf illik gəlirdən gedir. Sizin gəlirə əsasən sayılır, yoxsa işçiyə? Hansı birin keçdisə, iki kriteriyadan birin keçdisə ölçü meyarımız dəyişir. Yəni hər ikisi bu kriteriyanın içində olmalıdır ki, misal üçün deyim, illik işçi sayımız 55 nəfər ola bilər. Gəlirimiz 30 milyon manatdan aşağı olar. Onda siz artıq düşəsiz, deyək ki, orta sahibkarlıq subyektinə. İkisindən bir dənəsi keçdiniz o tərəfə. Məsələn, burada işləyən yoldaşlar bunu deməmişdən qabaq soruşsaydım ki, sahibkarlıq olaraq orta sahibkarsınız, iri sahibkarsınız bilməyəcəydiniz. Düzdürmü? Artıq indi başa düşə bilərsiniz ki, sizin işlədiyiniz müəssisə hansı sahibkarlıq subyektinə aiddir. Bir də var yoldaşlar, iri sahibkarlar. İri sahibkarlar da məsələn Azərsunu götürək, Bravo-nu götürək, Bravo marketlər şəbəkəsi, Azərbaycan supermarket. Mən işlədiyim müəssisəni götürək. Yəni bunların hamısı artıq iri sahibkarlıq subyektidir. Çünki işçi sayı 251 nəfərdən yuxarıdır. Düzdürmü? Və gəlirlərdə illik 30 milyon manatdan çoxdur. Bunu da çox yaxşı bilməyinizi istəyirəm. Çünki hardasa yeni bir iş görüşməsində, hardasa bir nə bilim fərqli bir yerdə qabağınıza çıxa bilər ki, çıxacaq. Bəlkə də çıxıb indiyə qədər sizdə sual verəcəklər ki, məsələn biz kiçik sahibkarlıq və yaxud da orta sahibkarlıq və yaxud da nəyi artıq sizdə bir fikir formalaşır. Yadda saxlanılması çətin bir şey deyil. İki kriteriyadan birinə keçdisə olur, sahibkarlıq subyekti dəyişir. Deməli yoldaşlar, hardasa biz 20 dəqiqə, yarım saatda danışırıq. Artıq biz mühasibə tutsotunu başa düşürük.
Uçot nə olduğunu başa düşdük, düzdürmü? Qaydaq bir əvvələ. Nəsə sual var? Sahibkarlıq subyektlərinin ölçü meyarlarını başa düşdük. Mühasibə uçot haqqında qanunu başa düşdük ki, qanunu oxumalıyıq. Burada mühasibin gündəlik vəzifələrini qeyd eləmişəm. Maraqlı olar sizin üçün də oxuyarsınız. Gəlin istəyirsiniz bir baxaq. Qeyd eləmişəm ki, müəssisənin maliyyə vəziyyətində və maliyyə nəticələrində baş verən dəyişikliklərin qeydiyyatını aparmaq və istifadəçilərə çatdırmaq. Müəssisənin maliyyə vəziyyətində və maliyyə nəticələrində baş verən dəyişiklik nə ola bilər? Məsələn, bugün oturduq, işıq pulu gəldi. İşıq pulu gələndə nə olur ki, orada kilovat qeyd olunur, ilkin kilovat, son kilovat. Deyək ki, onun bir tarif şurası ilə tənzimlənən məbləği var, 10 qəpikdir, 20 qəpikdir. Hesabladıq, deyək ki, 1000 manat biz işıq pulu ödəməliyik. Siz mühasibsiniz də, siz nə bilə bilərsiniz ki, bu sayğac göstəricisi və s. orada qeyd olunub, düzdür, yoxsul, bilməzsiniz. Onun belə siz avtomatik sizdə çalışan texniki şöbədə kim varsa o yoldaşa ki, təsdiq eləsin, imzalasın. Çünki siz mühasibsiniz. Biz nə dedik? Dedik, baş verən əməliyyatın sənədlərlə qeydiyyatını aparırsınız. Görürsünüz ki, həqiqətən də bu düzdür, ödəyə bilərsiniz bu pulu. Götürüb onun ödənişini edirsiniz. Ödənişin necə olduğunu göstərəcəm. Online bankinglə işləyən var burada. Növbəti dərslərdə deyəcəm. Məsələn, elektron qaymə nədir deyəcəyəm, necə ödənir deyəcəyəm. Hamısını başa düşəsiniz. Yox, göstərəcəm hamısını. Yəni başdan 3 dərs, 2 dərs, sonra elektron qaymə, kimdə kompüter varsa deyəcəm gətirsin. Məsələn, VM var, məndə asan imza var 2-3 dənə. Birinə deyəcəm daxil olasınız. Bir dənə deyək ki, orada elektron qaymə yazdınız. Yazsınız? Yox, hələ bir 3 dərs, 2 dərs biraz ilkin olaraq fokuslanırıq sırf nəzəriyyə tərəfinə. Hə? Yox, əlbəttə, bax, əmək haqqının hesablanması, qaymənin yazılması, vergi tərəfdən girib məsələn məktublara baxılması, bəyannamə bir əmək haqqının hesablanmasını bir estədə göstərəcəm. Amma sırf baxın yoldaşlar, bir də bir estədən bağlı bir şey deyim. O mühasibə uçot haqqında qanunda var, elə söz düşmüşkən bir dənə gələk onun üstünə. Orada qeyd edilib ki, hansı müəssisələr uçotu elektron qaydada aparmalıdır. Bax, biz bayaqları burada sahibkarlıq subyektinin ölçü meyarlarına baxdıq. Görürsünüz bunları. Biz bunu çox istifadə eləyəcəyik deyə baxdıq və bu qanunda da var ki, hansı müəssisələr uçotu elektron qayda. Elektron qayda nə deməkdir? Lisenziyyonlu avtomatlaşdırılmış proqram təminatı. Bu 1S də ola bilər, SAP də ola bilər. Məsələn, mən işləmişəm. Dünyanın deyək ki, ən böyük proqram təminatı SAP-dir. Bizdə niyə 1S daha çoxdur? Ona görə ki, 1S rusların olubdur və rus dilli bir proqram olubdur və biraz nisbətən qiymətli ucuz olubdur deyə. Məsələn, amma dünyanın aparıcı şirkətlərinin çoxusu SAP ilə işləyir. Almaniyanın deyək ki, proqramıdır, böyük bir proqramdır. Biz burada sizə sırf 1S tərəfini öyrədirik. Amma o demək deyil də, siz hansısa müəssisəyə getdiniz, mütləq ki, 1S ilə işləyəsiniz. Hə? Serb. O Azərbaycandır deyəsən, Azərbaycan. Sinam. Mənim yaxın dostum işləyib Sinamda, 28-dədir. Onlar götürüb onu tərcümə edib, kodlaşdırırlar, proqramlaşdırırlar. Mənim də marağım olub proqram təminatına, hətta bir... Avropada istifadə edilir QuickBooks proqramı. Nə? QuickBooks proqramı. Eşitməmişəm adı. Avropada onu istifadə edilir. Baxın, yoldaşlar, orada heç bir fərqi yoxdur ki, proqramın hamısı eyni şeydir. Mahiyyət etibarilə eyni şeydir. Bilirsiniz nədir? Biri Samsungdur, biri iPhone-dur, yəni biri Android əməliyyat sistemidir, biri nə bilim Apple-dır, biri və yaxud da ki, maşın olaraq düşünün də, biri Hyundai-dır, biri Kia-dır, biri Mercedes-dir. Nəticə etibarilə neyini? Sizi bir yerdən bir yerə aparır, lazım olan əşyalarınızı qoyursunuz. Proqram təminatına da siz o formada baxın. Yəni, hansısa bir proqramın digər proqramdan üstünlüyü, bir proqram sizin maksimum işinizi görürsə, o sizin üçün ən üstünüdür. Məsələn, çox adam bu dəqiqə 1S ilə işləyir, deyək ki, Azərbaycanda. Həmin adama get desən ki, SAP-in verəksə, məsələn, SAP-nin mən müəssisə tanırım ki, çox böyük bir məbləğ ödəyib onu yazmağa, milyondan yuxarı, hətta bir neçə milyon manatlarla. Pulsuz cəbun verimsə, deyəcək, istəmirəm, qardaş, mən 1S işimi görür da. Çünki o müəssisəyə ehtiyacı yoxdur. Həm müəssisə biraz böyüyür, artıq intensivlik artır, dövriyyə artır, hərəkət sayı artır. Məsələn, bugün sizin müəssisədə gündəlik neçədən əməliyyat ola bilər? Mebel satsınız, düzdürmü? Çox olsun 20 dəfə, 15 dəfə mebel sata bilərsiniz. Düzdür? Yəni, ondan başqa nə edə bilərsiniz ki? 15 dəfə elektron qaymə yaza bilərsiniz və yaxud da ki, orada istehlakçıya da sata bilərsiniz
Bir də müqavilə ilə korporativ müştəriniz də ola bilər. Deyək ki, mən istehlakçıyam, gəldim 2000 manat verdim, bir dənə divan aldım. Xanım da korporativ müştəridir, gəldi, aldı, pulunu sizə köçürməklə ödədi. Yəni uzağa 20 dənə əməliyyatınız ola bilər. Amma bir dənə Bravo Market düşünün. Gündəlik müştəri sayı 5000 plusdur. 8000-də müştəri sayı olduğu var, Koroğlu Bravo. 8000 müştəri 8000 çek deməkdir. 8000 çekin ortalama bir müştəri 10 dənə məhsul ala bilər. Düzdürmü? Bir baxın nə qədər hər əməliyyat, hər bir dənə sirab alıb çıxırsa, yəni sırf proqram təminatının mahiyyətini başa düşəsiz deyə izah edirəm. Alır çıxır, alır çıxır. Hər dəfə bu kassadan keçəndə stokda, qalıqda 100 dənə idi. Oldu 99, oldu 98, oldu 97 və bunun hamısını sizə alış, satış əməliyyatlarında başa salacağam. Bir estədə göstərəcəm o ayrı. Amma intensivliyini demək istəyirəm. İndi baxın, gəlin götürək şeyi. Sizin gündəlik 20 dəfə müştəri dövriyyəviz, deyək ki, gündəlik 100.000 manatdır. Bravo-da o boyda əziyyətlə əməliyyatı 100.000 manatdır. Aydındırmı? Və sizin xalis mənfəətinizi hesablasaq, mühasibə uçotunda ən maraqlı bir şey xalis mənfəət anlayışıdır ki, birazdan uzun-uzadı elə dərk proqramı danışacaq. Sizin xalis mənfəətiniz ondan çoxdur. Amma ona aparıb bir es qoysan, adam bir yarım saat işləyəməz. Yəni çökər bütün sistem, müştəri qalar düzülər hardan hara, kassa donur. Görmürsünüz da, kassalarda qabaqdakı müştəri yazıq kassir oturur, ha vurur ki, o axı onun pulunu hesablamalıdır, stoka azaldı, pulunu. Oturur, baxır, arxada tez elədir, o yazıq neynəsin, o gözləyir. Biz sadəcə olaraq əməliyyatda başa düşə bilmirik deyə. Biz elə bilirik bəlkə kassir zəif işləyir, yox. O işini görür, proqram ona gücü çatmır. Adam məcbur qalır, gedir başqa proqram. Bəli, yəni satışı neynəməlidir? O havadan verə bilməzlər. Bir 10 dənə məhsul varsa sizin əlinizdə, hər birinin satış əməliyyatını icra eləməlidir ki, pul formalaşsın, sizdən pulu alsın. Və onun özü bir mühasibə tututu əməliyyatıdır. Orada bir əməliyyat gedir, arxa bazada bir əməliyyat gedir. Deyək ki, mən girdim bir 50 manatlıq alış-veriş elədimsə, mənim aldığım 50 manatın bir 40 manat maya dəyəri var idi. Avtomatik nə oldu? Bir 10 manat orada ümumi mənfəət formalaşdı. İndi onlar deyəcəm, bunlar növbəti şeylərdir. Hə, burada nə dedim yoldaşlar, siz niyə bir də qayıtdım bunun üstünə? Burada görürsünüz bu mikro sahibkarı. Bu mikro sahibkar mühasibat uçotun özü apara bilər müəssisədə. Hesabatını verir, vergi hesabatını verir, uçotunu aparır. Bu mikro sahibkardan başqa kiçik, orta, iri sahibkarlar ki var, bunlarda mühasibat uçotu subyekti məcburi tələbdir. Yəni, heç bir orta sahibkar, heç bir kiçik sahibkar, heç bir iri sahibkar deyə bilməz ki, mən müəssisədə baş mühasib və yaxud da ki, mühasibat uçotu işçiləri saxlamıram. O sözü deyə bilməz. Niyə deyə bilməz? Bayaq nə dedik? Dedik, qanunla tənzimlənir. Hansı qanunla tənzimlənir? Mühasibat uçotu haqqında qanunla. Və nə deyir? Deyir, təşkilati hüququ formasından asılı olmayaraq, baxın, burada bayaq göstərdiyi hal, məcburidir. Və burada görürsünüz, dövlət tənzimlənməsi var. Bu da çox maraqlıdır. Yəni, xırda-xırda oxuyarsınız, qoyub qabağınızı oxuyarsınız. Və görürsünüz, birinci cümləni bir də oxuyun, aparılması məcburidir. Bu niyə məcburidir, yoldaşlar? Və çox maraqlı bir sual çıxır ortaya. Dövlətin nə marağı var ki, bizi məcbur edir ki, uçotu düzgün aparaq? Və siz mühasibsiz. Yeyinti olmasın. Yeyinti dövlətə bir şey eləməz. Ay sağ ol. Vergidən niyə, dövlət niyə maraqlıdır vergidən bilirsiniz? Ay sağ ol. 2026-cı ilin dövlət büdcəsi ilə kimsə tanışdı. Baxmısınız? Yazarsınız yəni internetdə 2026-cı dövlət büdcəsi. Mikro sahibkarlar əksəriyyəti hamısı sabitləşdirilmiş vergidir. Bəlkə də dövlətin buna görə maraqlıdır verir. Onlar biraz niyə dəymir? Bir şey deyim də. Deyir, qoy hələ o biraz dirçəlsin. Orada mikro sahibkarlarla bağlı sırf vergi tərəfidir. Gələcəkdə deyəcəm sizə, çox maraqlı bir məsələ var. Hamı vergilə qeydiyyatdan keçəndə sadələşmiş kimi keçir. Amma heç kim fikir vermir ki, vergi məcəlləsinin 218-ci maddəsi var. Bu sadələşdirilmiş vergi ödəyicisi ola bilər, yoxsa yox. Ümumi gəliri 70%-i əhalidən deyilsə, o adam sadələşmiş vergi ödəyicisi ola bilməz. Olmalıdır gəlir vergisi ödəyicisi. Onu deyəcəm vergi tərəfdə. Hamının gözdən qaçdığı bir şeydir. Gedib qeydiyyatdan keçir, sonra pul buna qayma ilə daxil olur. Bəyannamə verir, buna uyğunsuzluq gəlir. Digər deməli, sahibkarlıq subyektlərinin hamısının baş mühasibi, mühasibat uçotu və s. olmalıdır və qanunla tənzimlənən formada uçotu aparmalıdır. Bu bir mənalıdır. Burada qeyd olunub baxarsınız. İndi qayıdaq yoldaşlar, bu elektron formuya, hansı ki 1S bayaq dedik, 1S-dən yola çıxdıq.
Avtomatlaşdırılmış proqram təminatı da orada yenə mühasibə uçotu haqqında qeyd edilib. Kimlər uçotu elektron qaydada aparmalıdır? Bir qrup mütləq şəkildə məcburda aparmağa iri sahibkarlar, orta sahibkarlar, dövlət müəssisələri, payların nəzarət sərfində ki 51% dövlətə məxsus və s. oxuyub başa düşəsiniz. Mikro sahibkar gəlib bir es yazdırmaya bilər də, yəni bu adamın pulu yoxdur. Düşdünüzmü? Getsin bir 5000 manat versin, proqram yazdırsın. O nə etməlidir? Bayaq siz nə dediniz? Jurnal order, memorial order ki dediniz. Uçotu kağız daşıyıcıda apara bilər. Amma hansısa bir orta sahibkarlıq subyektinə deyə bilməz ki, və yaxud iri sahibkarlıq subyekti deyə bilməz ki, mən uçotu kağız daşıyıcıda aparım. Yenə niyə deyə bilməz? Ona görə ki, mühasibə uçotu haqqında qanun elektron formada kim uçotu aparmalıdır tənzimləyir. Düşdünüzmü? Və bunun da səbəbi nədir? Bayaq dedik ki, mühasibə uçotu subyekti məcburidir. Niyə? Çünki burada dövlətin marağı var. Dedik yarımçıq qaldı, davamını deyək. 2026-cı ilin dövlət büdcəsi, Azərbaycan Respublikası, bizim yaşadığımız, bizim dövlətimizin büdcəsinin rəqəmləri plus-minus 5-10% deyəcəm ki, beyninizdə fikir formalaşsın. Yəni, milyon manatın tamını deməyəcəm. Gəlirləri 40 milyard manat nəzərdə tutulub, üzr istəyirəm, xərcləri. Gəlirləri 37 milyard. Yəni, ölkəyə 37 milyard pul gələcək 2026-cı ildə, proqnozlaşdırılıb. 40 milyard pul xərclənəcək. Bunun içində pensiya var, büdcə təşkilatlarının əmək haqqları var, ondan sonra digər dotasiyalar var, subsidiyalar var və s. Bu, ölkəyə gələcək olan 37 milyard manat var ha. Onun 55-60%-i vergi təşkil edir. Bəzən görürsən olur, otururlar, kimsə deyir, əşi yox, ölkəyə gələn pulun neçə faizi neftəndir falandır. Bir də ən çox verən bir daxil işlər naziridir orqanlar, cərimələrdir. Bir şey deyil, 1 milyard deyil. Hafta da başlayıb. Az bir məbləğdir. Onlar vergi, məsələn, orada əlavə dəyər vergi anlayışı var. Yəni, haradasa ümumi ƏDV idxal olunan bir yerdə 15 milyard plusdur. 6 milyard plus mənfəət şeyidir. Mənfəət vergisindən yığılmalı olan dövlət büdcəsinin vergi sistemidir. Buna kim nəzarət edir vergiyə? Dövlət vergi xidməti. Düzdürmü? İndi dövlət vergi xidməti gəlib hansısa bir orta sahibkarlıq subyektinə girəndə operativ. Yəni operativin uşaqları. Demir də qardanam get mən kağız yatı görüm sənin bu ay dövriyən nə qədər olur. Elektron uçotu götürür, təhlil eləyir və qayda deyir ki, sən bu qədər vergidən yayılmısan. Düzdürmü? Və yaxud da ki, uçotu düzgün aparmamısan. Baxın, indi o vergidən gələn işçi var ha. O, yəni orada hər tip müəssisəyə gedir. Mebel satana da gedir, pomidor istehsal eləyənə də gedir, konservləşdirilmiş məhsul istehsal eləyənə də gedir. O bir elə şeyi yadında saxlayanmaz ki, bu formada mən uçot aparım, o formada olmaz. Ona görə adam nə deyir? Sırf uçot aparılmalıdır beynəlxalq standartlarla. Mühasibə uçot haqqında qanun deyir. Beynəlxalq standartlar anlayışı nə deməkdir? Əvvəl ölkədə milli mühasibə uçotu standartları var idi. Haradasa bir 2018-ə qədər, 17-yə qədər. Sonra onun hamısını ləğv elədilər. Keçdilər IFRS dediyimiz bu IFRS eşitmisiniz? Beynəlxalq standartlar. F3, F7 eşitmisiniz ki, cəmaət gedir. Gedir, cəmaətlə F3, F7-in kursuna. O beynəlxalq standartları öyrədir. Əslində mən o F3, F7 olan materialın 80-90%-in, 70% plusunu burada sizə deyəcəm. Çünki o artıq bizim mühasibə uçotu qanunla tənzimlənir. O da bilirsiniz niyə tənzimlənir? Bax, fikirləşin ki, siz bir sahibkarsınız, hansısa bir ölkəyə sərmayə investisiya qoymaq istəyirsiniz. Amma orada uçotun hansı formada getdiyini başa düşmürsünüz. Siz o ölkəyə pul qoymasınız. Düzdürmü? Amma siz başa düşdünüz ki, bu beynəlxalq standart, yəni Almaniyada da, Azərbaycanda da mühasibə uçotu standartla işləyir. Başa düşdünüz? Eyni qaydadadır, pulunuz var, gətirib qoyarsınız. Ona görə Azərbaycan məcbur, haqlı olaraq keçib beynəlxalq standartları, yəni mühasibə uçotunun beynəlxalq standartları anlayışı oradan formalaşır və indi bizim hal-hazırda öyrənəcəyimiz mühasibə uçotu sırf beynəlxalq standartların tələblərinə uyğundur. Buyurun. Siz o şey deyirsiniz, milli beni, o nömrələr var da, 51 kassa xərci zaten. O yoxdur. Onu qadağandır istifadə eləmək. Bəs beynəlxalqda amma rəqəmlər olduğu kimi qalır. Verəcəm burada. Var. Yeni hesablar planı var. Xırda deyirəm ki, çox. Yəni belə qarışdırmayasınız.
gələcək, yeni hesablar planına gələcək, mühasib yeni hesablar planı ilə niyə işləməlidir, hamısını başa salacağam. Məsələn, bir dənə sual alsınızsa müəssisəyə, bunun müxabirləşməsi necə yazılmalıdır, yəni uçotda, bir esdə necə aparılmalıdır ki, bu su sizin balansınızda olsun. Yəni, rus nə desə, stokunuzda olsun. Stok. Əslində balansdır. Azərbaycanda balans alınır. İndi bildikmi ki, niyə sahibkarlıq subyektlərini böldük? Mikro özü apara bilər uçotu, problem deyil. İstəyir geçsin, mühasib saxlasını özü bilər. Amma qanuna uyğun olmalıdır da, yəni özü də aparsa, vaxtı-vaxtında hesabatını verməlidir. Digər uçot subyektləri mütləq şəkildə ya baş mühasib olmalıdır, orada mühasibat uçotu subyekti, yəni mühasibat uçotu şöbəsi olmalıdır. İndi şöbə olar, departament olar, bölümü olar. Ya da ki, müqavilə bağlamalıdır hansısa bir konsalting şirkəti ilə. Ki, mənim uçotumu gəlin siz aparın. Amma müqaviləsi olmalı. Çünki sabah orada hər hansı bir uyğunsuzluq olanda o konsalting şirkəti cavab verəcək ona. Amma heç bir müəssisədə, məsələn, marketing şöbəsi məcburi deyil, ola da bilər, olmaya da bilər. Və yaxud da nə bilim, daxili audit şöbəsi ola da bilər, olmaya. Yəni, siz hansı şöbədəsiz? Bizdə ümumiyyətlə, bizdə filial var. Portbakıda var. Bizdə iki filialdan var. Portbakıda olan, qab-qacaqdan var. Yox, sizin şöbəniz nədir? Orada ümumi işiniz şöbə. Məndə ümumiyyətlə sistemə vurmaq çıxan məhsulu, bir də onun qiyməti. Operator. Bəli. Operator. Yox, ambarlar fərqlidir əslində də, ambarlar fiziki malı qəbul eləyir, verir sizə. Onu qiymətləndirirəm və göndərirəm, ümumi gedir. Nəyə qiymətini qoyursunuz? Satış qiyməti? Bəli. Marjanı necə hesablayırsınız? Bizə elədir ki, Verirlər. ümumiyyətlə şeylər baxır, xarici əlaqələr və s. Bunun qiymətləri qoyulur. Çünki Hə. normal olaraq. Siz prosta tanıdınız. Hə, bizdə o sistemdə o sistemləşdirilir. Biz alırıq, yoxlayırıq, mən məsələn kassaya deyirəm ki, falan məbləği müştəridən götürün. Yəni, sirabı aldınız 50 qəpiyə, satdınız 1 manat 20 qəpiyə. Hə, Siz 50 qəpiyi yoxluyursunuz və 1.20-yi yoxluyursunuz. Yəni 1.20-yə bu satılmalıdır. bəli, Proqrama tanıdan sizsiz. bəli. Bir hesab. 10 zap sökən vururam, sonra realizasiya çıxır. Sövmüş, məsələn, satıcı onu imzalayır. Aydın. Hocam burada bir es var. Dəqiqə baxaq, elə kompüterdə. Hə, bir es. Bizdə əsasən satışdır, realizasiya tovarı üslub, bir də ki, onun ekvivalent olması, bir də ki, cihazın. Və bir es budur. Enterprise 803 versiyasıdır. Ha, bu şey istəyəcək. Məncə. Bax yoldaşlar, bu bizim bir esimizdir. Burada müəssisə anlayışı var. Bank anlayışı var, kassa anlayışı var. Görə bilirsiniz siz oradan. Bəli, bəli, bəli. Bəli, müəllim. Bəli, müəllim, Səsinə görürəm. rahat gəlir də, problem yoxdur ki. Bəli, bəli. Yox, yox. Bəli, bəli, müəllim. Bax, bu pəncərələr, bu konfiqurasiya, yəni bu bir esin konfiqurasiyası da. Konfiqurasiya dedim, yəni vizual görünüşüdür. SAP-də də eyni şeydir. Prosta orada belə yazılmayıb, şaquli yazılmayıb, deyək ki, üfüqüdür, üfüqü deyil, şaqulidir. Və yaxud da ki, nə bilim, biraz görünüşü fərqlidir. Amma mahiyyət etibarilə ondan ötürüdür ki, bu bir es. Siz uçotu orada düzgün apara bilərsiniz. Əmək haqqını düzgün hesablayasınız, mal qalığınıza baxasınız. Bu bir esindən ilkin olaraq, yəni nələr var? Mən burada bütün hər şeyi göstərəcəm sizə. Müəssisə yaratacaqdır. Kontragent yaratmaqdan. Siz yaradırsınız kontragent? Hə. Sizin var notdur? Hə, indi üçün kontragent yaradırsınız da, məsəl üçün müştəri təchizatçı. Məsələn, gəlib müqavilə bağlayırlar. Deyirlər ki, indiyə qədər sirabla işləmirdi, indidən sonra sirab firmasından işləyəcək. Siz orada plus dabavit edirsiniz, bir dənə sirab yaradırsınız. Orada əlaqə nömrəsi falan yerlər var, doldurursunuz. Mallarını tanıdırsınız ki, sirabdan ala bilərik, məsələn, sirab 300 litrlik, 300 qramlıq, 500. Başlayırsınız prosesi icra eləməyə. Yorulanda deyin dincələ, çayzad için. Yorulmamışsınız? Hə? Orada da yəni rahat kim nə istəyir şey eləsin. Bir saatdan bir, məsələn, arada fasilə verək. Hə, verək, problem yoxdur. Qoyun da bunu bitirin verək. Hə, şeyi bitirək, baxaq görək burada nə qaldı yanımız. Hə, yoldaşlar, bir də mühasibin gündəlik vəzifələrinə baxaq, sonra 5-10 dəqiqə dincələk. Deməli, dedik, müəssisənin maliyyə vəziyyətindəki olan baş verən dəyişikliklərin qeydiyyatını apardı. Nə dedik? Dedik, işıq pulu gəldi, ödədik. Qeydiyyat aparmalıdır sırası ki, borcu azaltsın. Azərişıqa da borcumuz yoxdur. Düzdürmü? Və yaxud da sirab aldıq. İşlədik ki, siraba bir borcumuz formalaşdı. Amma təsdiq edici sənədlər əsasında. Və burada ən vacib məsələ budur. Təsdiq edici sənəddə zaten sizə verən digər əlaqəli şöbələrdir. Mən oturmuşam mühasibəm, mənə gətirib bir dənə qanun verirlər ki, 100 minlik mal qəbul elədik. Mən nə bilim eləyib eləmir. Mən nə eləməliyəm?
Deməli bunun ambardarın imzası, baş ambardar anlayışı var da, deyək ki, ambardar, baş ambardar və yaxud da o şöbəyə məsul kimdir? Qolu var, imzası var, hə, və yaxud da dəqiqləşdirmək üçün deyək ki, məbləğ böyükdür. Bir də yığdın ki, bu qədər. Vəsə, o malın fiziki ora gəlməyi, az gəlməyi, çox gəlməyi sizin probleminiz deyil. Siz mühasibsiz. Nerede olduğunuzu məsuliyyət daşımırsan deyək. Ay, sağ ol. Mühasibin silahı sənədidir. Bunu bir dəfə yadınızda saxlayın. Baş verən əməliyyatın ilkin uçot sənədləri ilə, ilkin uçot sənədlərinin nə olduğunu deyəcəm, uzun-uzadı danışacağım. Baş verən əməliyyatın ilkin uçot sənədinin qeydiyyatını aparırsınız. Bugünkü gün HR deyək ki, məsələn də HR dediyimiz insan resursları şöbəsi sizə gətirir ki, adınız nə oldu? İslam. İslam bəyin əmək haqqısı 1000 manatdır, eləyirik 1500 manat. Kim əmr verib? Rəhbər əmr verib da. Sadəcə əmr əsasında. Ay sağ ol. Sizə əmr var. Əmr əsasında İslam bəyin artıq mart ayındakı əmək haqqısını 1000 manatdan yox, 1500 manatdan hesablayasın. Da niyə qaldırıb, nəyə görə, bu mənə aidiyyatı var ki, əmr var. Bizdə məsələn ezamiyə gedəndə də deyirlər ki, əmr çıxmaq. Mütləq. Deyirlər yox, tələsir, məsələn direktor, amma bizimkilər əmr Yox. çıxmamış, onu hesablamamış. Sonra məsələn mən qaymə xəzinədarlıqdan çıxardım var, mənə verdilər də, baş mütəxəssis çıxardım. Mən o aparıb təsərrüfat şöbəsinin müdürlüyünü aldım. Cavabdeh deyiləm, o cavabdeh. Mən sadəcə ödəmək Ay sağ istəyirəm. ol. Baxın, bayaq dedim ki, İslam bəyin əmək haqqısı 1000 manatdan 1500 manat elədi ya. O buradakı sırf idarəetmə uçotunun qərarıdır. Bax, idarəetmə uçotu odur. Rəhbər qərar verdi ki, İslam bəyin maaşını artıraq. Düzdür. Rəhbər necə qərar verə bilər ki, İslam bəyin maaşını artıraq? Maliyyə hesabatlarını, yəni maliyyə uçotunda formalaşan rəqəmlər əsasında. Başa düşürsünüz? Yəni buradakı əlaqə o qədər... Yəni o sənəddə verilən məsələn maaşın qalxmasını ona əsasən qaldırıram. Yəni Bəli, siz girirsiniz bir restə, artıq İslam bəyin əmək haqqısı 1000 manatdan eləyirsiniz 1500 manat. Orada skan olunmuş bir şey var da, pəncərə var. Orada qoyursunuz əmri, həmin müvafiq əmri qoyursunuz ki... HR əmri yüklüyür. HR, onu bəzən HR qaldırır oradakı əmək haqqını, bəzən mühasib edir, o artıq baxır müəssisəyə. Elə ola bilər ki, HR dəyişər, siz avtomatik görəsiniz ki, 1000 manat yox. Amma əmrlər də neysə yüklüyürlər. Yükləyən də var, yükləyən də var. O baxır müəssisəyə. Yəni orada kağız daşıyıcıda mütləq şəkildə olmalıdır. Maaş məsələsi zaten şeylikdir, HR-lıqdır, sizlik deyil. Hə, o əmr sabahları kimsə gəlib deyəndə o əmri o verəcək də, ona siz Bir verirsiniz. şey Buyurun. sizə soruşum. Mən iş yoldaşlarımdan çox sual vermirəm. Bu olar normal cavab vermir deyə belə şeylər sizə sual verirəm. Yaxşı edirsiniz. Sual vermək üçün buradasınız da. Hə, DBS bilmirəm, eşitmisiniz, eşitməmisiniz. DBS digital login var, sənəd dövriyyəsi. YSD. Hə, yox. Elektron sənəd dövriyyəsi. Aha, bəli. Bəli, elektron sənəd dövriyyəsi. Bəli. Yəni bizdə əmrlər DBS yüklənir. Aha, bəli. Məsələn, tutaq ki, şöbə müdürü DBS-dir. Bəli. Məsələn, deyir viza ver, viza. Yəni bu əmrlər onsuz da DBS-ə yüklənirsə, presə yüklənməyi də vacibdir. Yox, ona görə deyirəm, orada artıq uçot siyasətinə baxmaq Zaten mən lazımdır. çıxardıb o əmri verirəm. Hə, yəni yox, onda baxır, yəni orada belə bir o uçot qayda pozuntusu deyil. Yükləyə də bilərsiniz, yükləməyə də bilərsiniz. Yəni onun insan resursları şöbəsi ona cavabdehdir, əmək haqqının deyək ki, qalxmasına və o əmri. Ola bilər ki, hansısa müəssisə ola bilər, insan resursları yoxdur. Rəhbər birbaşa çağırıb sizi deyir ki, get İslam bəyin maaşın elə bu aydan bu qədər. Bir dənə xahiş edirsiniz ki, nə olsun ki, rəhbərdir, bir dənə əmr peçatı vur, ver, qaldır. Yəni, insansan da bu gün deyərsən, sabah yadından çıxar, mən kağızla işləyirəm. Mənə bir dənə əmr ver, qaldır. İkinci yoldaşlar, baxın, burada nə qeyd eləmişik? Dövr, ay, il, rüb. Daha doğrusu ay, rüb, il ərzində əldə edilən gəlirləri, xərcləri hesablamaq və onları müqayisə etmək, fəaliyyət nəticələrini təhlil etmək, qanuni mükəlləfiyyətləri yerinə yetirmək. Mükəlləfiyyət nə deməkdir? Yəni vergi öhdəliklərini, vergi hesabatlarını vermək. Öhdəliklər də əmək haqqılarının vaxtında hesablanmasıdır. Yəni siz bugünkü gün rəhbər deyib ki, hər ayın 30-cu günü, deyək ki, son iş günü əmək haqqı verilir. Mən istəmirəm, mən ayın 10-una qədər hesablayacağım sözüm deyənməsiz. Ayın 30-cu günü deyək ki, tabel verilir insan resursları tərəfindən, əmək haqqı mühasibi sizsiz, hesablayırsınız, orada İşçi heyətinin hesablaşmalar mühasibi deyək də, tək əmək haqqı mühasibi yox. Ezam var, məzuniyyəti var, xəstəliyi var, hamısını deyəcəm. Hesablayırsınız, ondan sonra girirsiniz online bankingdən, yüklüysünüz sistemə, artıq hamının kartına səhər saat 11-də asan imza ilə imzalayır rəhbər, kartlara pul oturur, hamı olur, xoşbəxt. Bu qədər sadə. Dövlət müəssisələri online bankingdən işləyir. Hamısı xəzinədarlıqla işləyir. Xəzinədarlıq pulu ayırır, xəzinədarlıq agentliyi pulu ayırır, sizin yenə bank hesabınız, kapitaldan almışsınız əmək haqqı. Yox, biz məsələn ABB-dən alırıq. Hə, olsun ABB, fərqi yoxdur. O pulu ayırır, pul gəlib sizin ABB-dəki hesabınıza düşür, amma sonradan girib onun kartlara 30 duran, artıq sizsiz, mühasibdir.
Hə, bəli. Bəli, yəni orada dövlətlə özəldə böyük bir fərq yoxdur da. Prosta dövlətdə nə olur? Dövlət müəssisəsində pul Çerez Xəzinədarlıq Agentliyi gəlir. Çünki xərci təsdiq edən Maliyyə Nazirliyinin tərkibində bir qurum var. Özəldə yer anlayışı yoxdur da. Məsələn, mən indi bir neçə özəl fərqli müəssisədə işləmişəm. Rəhbər də deyər, gəldi məsəl üçün bir dənə əmr gətirirdi, hazırlayırdı, bilirdi şeyi, qaydanı. Dedi ki, məsələn, bu İslam bəyə, adınız nə olur sizin? Məhəmməd bəyə falan, məsələn, 1000 manat premiya ver, belə elə, biz də ver də, nə problemdir ki. Amma dövlətdə onu eləyənmirsən də. Amma yenə də nəticə etibarilə Onlayn bank, mütləq. Orada yəni yanaşır. bizim karta pulu köçürməyimiz onlayn bank. Bəli. Onlayn bankı ümumiyyətlə bu dəqiqəki vəziyyətdə bütün müəssisələrin ən aktiv köçürmə, ödəniş, gələn pullar da onlayn banklik vasitəsilə yoxlanılır. Kim ki sizə pul ödəyib. Sizin ödəyəcəyiniz pullar da oradan çıxır. Ona görə mən onlayn bankingdə açacağam müştəri bankı, yəni kapital bankı. Net sizə göstərəcəm ki, bax bu əməliyyat. Məsələn, buradan olur, əmək haqqı buradan yüklənir. Vergi məsələn hissəsi buradan ödəniş olur. Çünki bir də sizdən nə xahiş eləyəcəm? Eşidirsiniz mənə yoldaşlar siz orada? Bəli. Hə, sizdən nə xahiş eləyəcəm? Elə hamımızdan yoldaşlardan. Bekar olanda girin job search-ə. Job search yoxdur. Job search iş axtarılan yer. Orada şeyə girin, mühasib axtaran yerlər ki var ha. Orada mühasiblərə kriteriyalar qoyurlar. Hə, məsələn bunu bilsin. O niyə istəyirəm onu eləyəsiniz? O sizdə bir fikir formalaşdıracaq. Görəsiniz ki, məsələn də mühasib istəyir 1000 manat. Atıram əmək haqqısı var. Ay sağ ol, nə təkliflər var orada? Deyir ki, məsələn onlayn bankingdən işləmək və yaxud da nə bilim DSMF hesabatını vermək, falan şey vermək. Bax gəlin onu növbəti dərsdə sual verin. Deyirəm bax orada belə bir şey yazıb. O bizim proqramda var, biz onunla vaxt başa düşəcəyik. Bu mütləq tələb deyil. Sadəcə olaraq demək istədiyim nədir? Sizdə bir fikir formalaşsın. Məsələn, girin baş mühasibə baxın. Baş mühasibə vəzifə. Mən bu gün baş mühasib işləyirəm. Mən bilirəm də baş mühasibin vəzifə təlimatı nədir, vəzifələri nədir falan, bütün uçota nəzarət eləməlidir. Girin baxın. Və orada sizdən bir fikir formalaşsın. Mən ora baxıb bura gəlmişəm ki, orada ki işləyə bilmirəm. Ya, bilmirəm deməzdiniz. Adım, baxın yoldaşlar, çox hallarda olur ki, işi görürsünüz, adım bilmirsiniz. İşi görürsünüz, bu işi gündəlik olaraq siz... Ay sağ ol, sırf o elmi, iqtisadi termin ki, mühasibat, bəs mən ona görə sizdən dönə-dönə xahiş edirəm ki, bax bunu qoyun qabağınıza, indi bunun kimi bəlkə bir onlarla mən sizə deyəcəm da nələr oxuyur. Yəni, bir adi elə bir metroda gedirsiniz və yaxud da boş vaxtınız var. Bax, burada məsələn, bax, görün 2.1.17-də misal üçün, atıram, nə yazıb? Baş mühasib vəzifəsində təyin edilən şəxslər bu şeyləri, deyək ki, cavabdeh olan vəzifəli şəxsdir, düzdürmü? Burada sizdə nə fikir formalaşır? Burada başa düşülməyəsi bir şey yoxdur ki, sıra sizdə bir fikir formalaşır ki, bax, baş mühasib, deməli, bunları bilən adamdır da, siz sabahın baş mühasibisiniz da, düzdür, bu günün mühasibisiniz. Deməli, mən də bunları eləməliyəm, bacarmalıyam ki, məsələn, mən bu gün orada 7 nəfər əməkdaşımız var da, bizim mühasibatlı şöbəsində, plus filiallarda bir 13-14 nəfərlik komandadır. O 7 nəfərlik yoldaşlar gündəlik işlər icra edirlər. Mən məsələn bilirəm qaymələrə baxan kimdir. Hə, qaymələri yazmısan, falan şey eləmisən. Onlar bax, ödəniş gəlib, ödəniş eləmisən. Və bütün prosesə mən nəzarət edirəm. Vergi hesabatlarını mən hazırlayıram və yaxud da hazırlayırlar, mən baxıram. Amma hər an fərqli. Məsələn, bir nəfər əməkdaşımız var, sırf işçi heyətindən hesablaşmalara o baxır. İndi ona publik hüquqi şəxsdir, bəli. Bizim özümüzün gəlirlərimiz də var. Yəni elə kommersiya ilə dövlətin qarşılığı. Hə? Hə, tam dövlət finansı deyil. Və belə bilirsiniz necə? Bir illik vəziyyətə və bir aydan sonraki və 1-2 aydan sonraki və bir də kursun tamamındakına baxanda siz net olaraq fərqi başa düşməlisiniz. Ki, məsələn, mən 3 ayda, deyək ki, indi biraz ola bilir, xahiş edirik, 1 dərs, 2 dərs sonunda, məsələn, əlavələr edirik də. İndi baxırıq ki, gedişatına. Yəni, qrup biraz zəif olanda və yaxud da ki, mən heç olan tərəfdarı olmayanda ki, 2 nəfər, 3 nəfər öyrəndi, yox. Hamı maksimum dərəcədə. Öyrənmək istəmirsə başqa məsələ. Amma yox, biz deməyə, öyrətməyə o olmaz. 2 dərs, 3 dərsdə lap artıdıq, deyək ki, gəldi ortalama çıxdı 3 ay yarımı. İndi ilə 3 ay yarımdan sonraki fərqi özünüzdən çox yaxşı bir şəkildə görməlisiniz və sizin bu kursdan əldə edəcəyiniz əsas məsələ olur ki, nəyi hardan axtarmalı olduğunuzu bilməlisiniz. Başa düşdünüz? Yəni, bu günə qədər qanun nə idi deyəndə, açın baxın, mühasibat sotu xidməti. Bax, peşəkar mühasib, hanı peşəkar mühasib? Baxın, görün nə şey yazır, peşəkar mühasib
nədir, sertifikatı nədir, şəxs nədir. Hamısı qanunda var, amma təəssüflər olsun ki, biz biraz oxumağa meyilli deyilik, elə ümumi ölçü olaraq, şey olaraq. Düşünürük ki, kimsə gəlsin, hazırını desin. Yox, olmaz. Demək sertifikatı üçün səhv eləmirəmsə 5 il ən azı iş təcrübəsi olmalıdır. Yox, orada ali təhsil, iki kriteriya var. Biri ya ali təhsil olmalıdır. Ali təhsiliniz varsa, bir gün belə... Natamam ali təhsiliniz var. Natamam ali təhsildə 5 il müasib şey istəyir. O 5 il ona aiddir. Sırf 5 il mühasib təcrübəsi olmalıdır. Bəli. 5 il müasib təcrübəsi olmalıdır ki, orada elə siz birinci, ikinci imtahana buraxılasınız. Lazım olsa indi bu digər şeylərdə mən onunla bağlı məlumat verirəm. Dövlət İmtahan Mərkəzinin keçirdiyi falan. Siz oxuyursunuz? Hə, lap yaxşı. Yox, ali təhsil olması girənməsiz. Hə? Maliyyə iqtisad fərqli oldu. İqtisad universitetinin maliyyə. Hə. Yox, götürməyəcəm. Bakalavr təhsilinin natamam sayılır da. Bəli. Yox, bakalavr sayılır, natamam sayılmır. Kollec natamam Bəli. sayılır. Nə dediniz? İxtisas artırma dediniz. Yox, ixtisasın fərqi var. Yox, ixtisasın fərqi yoxdur. İstəyir nə olursa olsun, gedib Dövlətdə var. yox, peşəkar mühasib sertifikat imtahanına girməyi deyir. Necə? Yəni tutaq ki, mənim diplomum var da lazım, tərcümə ingilisdir. Sertifikat deyib hardasa işləyə bilərəm. Belə də işləyə bilərsən, daxil olur. Gör mühasib işləyəndən elə 60% ümumiyyətlə ölkədə mühasibat uçotlu ixtisası yeni formalaşıb da. Həmişə düzdür, olub elə əvvəlcədən olub, Rusun dövründən olubdu. Və bizim yaxşı mənada biraz problemli tərəfimiz nədir? Rus sosialist bir dövlət olub. Rus dövlətində, daha doğrusu Sovet dövründə mənfəət anlayışı yox idi. Ona görə o vaxtdan bu tərəfə gələn köhnə baş mühasiblər ki var, onlar indiki mühasibatı qəbul edə bilmir, başa düşə bilmir. Çünki indiki orada hər şey dövlətin idi. Orada hansı mənfəətdən söhbət gedə bilərdi? Və yaxud da adi bir bu yeni hesablar planının özü indi xahiş eləmişəm çıxardıblar, prosto rəngsiz çıxardıblar. Bunun rəngli versiyası var, özüm çıxardıb gətirəcəm işlə sizə ki, bütün bu hesabları yox, ən vaciblərin başa düşəsiz şey eləmə. Məsələn, bunu qəbul eləmək istəmirlər. Hələ də köhnə hesablarla işləyirlər. Halbuki o 2016-cı ildən artıq ləğv olunubdur. Köhnə hesablar planı, keçib yeni hesablar planı və s. Belə. Bir dənə sual verin. Dövlət müəssisələrində deyir ki, əgər sən dövlət müəssisəsində mühasib işləmək istəyirsən, onda sənin təhsilin bu üzrə olmalıdır da. Amma məsələn, bizdə elə daha götürmür. Ola bilər sizə işə götürənin sırf nazirliyinin özünün qoyduğu bir kriteriyadır. Yəni axı qanunda da deyil. Yox, qanunda işçi işə götürən münasibətlərində sırf baş mühasib yeganə adamdır ki, ona peşəkar mühasib sertifikatı məcburi tələbdir. O da kimdə? Bayaq yenə qayıdırıq buna sahibkarlıq subyektinin ölçü meyarlarında. Hələ mərhələli şəkildə keçir o. Orta iri sahibkarlıq subyektlərində və payların zərfi dövlətə. Məsələn, hansısa bir kiçik sahibkarlıq subyektinin bugünkü gün baş mühasibinin PMS-i yoxdur. Qanunda tələb eləmir. Yox, PMS demirəm. Yox, nə demək istəyirəm? Onu eləmirsə, oradakı mütəxəssisə heç bir halda bir məhdudiyyət qoya bilməz ki, sən İMNG mühasibat uçotunu qutarıb gəlməlisən. O işə götürənin istədi. Çox yaxşı qız bilirdi. O sizin müdürün HR-ə saldılar axırda, buxalteriyə saldılar. Ola bilər o sizin işə götürən qərarıdır da. Yəni belə CDC-də bəlkə də gəlib çıxından təhsil nazirinin. Amma yəni elə bir qayda, elə bir qanunla tənzimlənən elə bir şey yoxdur. Evinə bunlar bizə direktor. Mənim bir istəyirəm, bir sual verə bilərəm. Buyurun, nəsə sual verdiniz? Mənim üzr istəyirəm, baş mühasib olmaq üçün də əlavə kurs tələb olunur, yoxsa... Peşəkar mühasib sertifikatı orta iri sahibkarlıq subyektlərində. Aydın. Bir 5 dəqiqə dincələk, bir 5 dəqiqə, 8 dəqiqə sonra... Olur. Siz də bir şeylə... Rekordu saxlayacağım ki, sonra ortada şey olmasın. Bir də dürüstləşmiş hücumda, onu bilmirəm, o nə deməkdir? Bir dənə soruşdum. Buradasınız yoldaşlar. Bəli, müəllim, buradayam mən. Tərlan, mən bayaq soruşdum yoldaşlardan. Danışdığımı falan tam başa düşə bilirsiniz? Bəli, müəllim. Özüm maliyyəni bitirmişəm, iqtisad universiteti. Əsas yox, biz səsdə falan bir qırılma falan olmasın da bir narahatçılıq. Xeyr, olmuyor. Bir ara oldu başlarda, 5-10 dəqiqə, sonra düzəldi. Xanımlar dedi, mən öz kompüterdən kənardaydım ona görə. Nəsə olsa bildirim. Oldu mənim. Dürüstləşmiş büdcə nə deməkdir? O sırf büdcə təşkilatlarına aiddir. Hər il biz oktyabr-noyabr ayında Maliyyə Nazirinə veririk ki, mənim növbəti ildə xərcim olacaq, deyək ki, 10 milyon manat. Nəzərə alınmış büdcə.
növbəti ilin avqustuna qədər mən baxıram ki, mənə biraz daha artıq pul lazımdır və s. və yaxud da biraz az lazımdır. Dönüb dolaşıram, onu dürüstləşdirirəm. Deyirəm ki, məsələn 500 min falan şey üçün istəmişdim. Və o Maliyyə Nazirliyinin tələbidir. Niyə tələbidir ki, deyir istifadə eləməyəsinsə pulu. Deyirəm biz işimizi bilək. Azalırsansa bir mənalıdır, artırırsansa 100 dənə səbəb göstərməlisən. Amma nəticə itibarilə o Maliyyə Nazirliyi və o tək Maliyyə Nazirliyi yox, adi ilə büdcə anlayışı bizim özümüzdə də var da. Yəni bu tip orta iri sahibkarda da var da. Misal üçün, nə deyək ki, yoldaş bizdə satış müdürüdür, mebelist elə götürək. Adam deyir ki, məsələn, mən növbəti ildə 10 dənə notebook lazımdır. Almalıyam ki, işçilərim istifadə eləsin və s. Mən növbəti il üçün büdcəni proqnozlaşdırıram. Adam məsələn gəlir ilin ortasında deyir ki, 6-sı ilə yola verəcəm. Bu 4 dənəni kimə istəyirsiniz? Məsələn 4 dənəsi 1000 manatdan olmayacaqdı. Bunu başqa bir yerə xərcləyə bilərsiniz. Sağlam ol. O dürüstləşmədən yola çıxırıq. Qardaşdan kəsdiyimiz 4000 manatı deyək ki, xanım da marketinqdə işləyir. Gəlib deyir ki, 90 FM-də reklam verək. Verə bilmirdik çünki pul yox idi. Oradan bir qənaət formalaşdı, veriliyor. O dürüstləşmədir. Bir dənə məsələn bizim dekabrda tutaq ki, deyək ki, şeydə poçta vəsaitimiz var da. Məsələn, biz o qalan pulunu deyirik ki, markalaq, yəni markalı zərf alaq da, bu pul burada qalmasın da. Əgər o pul orada qalsa, yəni ümumiyyətlə o pul bizə gələndə Yox, bir mənalı xəzinə silir onu. Xəzinə silir. Bir qəpik də qoymaz qalsın. Yəni 30 dekabr günü gecə saat 12-də orada nə pul varsa hamısı silinir. Qayıdır xəzinədarlıq agentliyi. Amma bizə mənfi olaraq göstərilmir də. Yəni biz göstərilir. Növbəti il kəsir. Bax, məsələn 10 milyon istəmisiniz, 9-un xərcləmisiniz, biri qalıb. Növbəti ildə 15 milyon istəyəndə 1 milyonun 2 qatını ya yaxud da tək 1 milyon kəsir ki, siz keçən il proqnozdan az istifadə eləmisiniz. Deməli şişirdilmiş büdcə verirsiniz bizə. Ona görə biz də ödəmək. Bəli, ona görə biraz şeydir. Hə, davam eləyək. Xanım gəldi, orada bir xanım var idi. Mən baxım. Deyəsən yoxdur. Yox, rekorddan baxar da şeyini. Bura qədər danışdıqlarımız aydındırsa, lap yaxşı, davam eləyək onda. Deməli, mühasibət sotunun aparılmasını dedik məcburidir. Mühasibət sotu subyektinin rəhbərləri tərəfindən dedik müvafiq struktur bölmə yaradılmalıdır. Mikro sahibkarların rəhbərləri, yəni fərdi sahibkarlar şəxsən özləri sot apara bilər. Amma hansı qayda ilə? Baxın bu 203 ilə. Yəni burada göstərilən qayda ilə. İndi qanunu başa düşdük, mühasibət sotu haqqında qanunu başa düşdük. İndi sizə bu Maliyyə Nazirliyinin kollegiya qərarlarından danışmaq istəyirəm ki, sırf bu birinci dərsimiz elə bil nəzəriyyə şey olsun. Sonraki mərhələlərdə keçəcək başqa müxavirləşmə və s. Hə, baxaq. Elə buradan başlayaq, qaydaq geri. Bax, yoldaşlar, bayaq dedik, ölkədə müəssisələr var, müəssisələrə nəzarət edən qurum. Sırf kommersiyadırsa, özəl müəssisədirsə, dövlət vergi xidməti yoxlayır bizim vergi şeylərimizi və eyni vaxtda Maliyyə Nazirliyində bir səlahiyyəti var. Və bunlar nə ilə tənzimlənir? Bayaq dediyimiz kimi, mühasibət sotu məcbur olduğuna görə bunun sənədləşməsi biz mütləq ki, hansısa standart qaydalara, formalara uyğun eləməliyik. Və məsələn, sizin dediyiniz üzləşmə aktının nümunəvi forması yoxdur. Yəni, Maliyyə Nazirliyinin kollegiya qərarlarının içində mütləq ki, üzləşmə aktı bu formada olmalıdır deyə bir şey yoxdur. Düzdür, oxşar formadır hamıda, amma fərqli də ola bilər. Əsas odur ki, qarşılıqlı üzləşmə aktıdır. Siz də imza qoydunuz, möhür vurdunuz qarşı tərəfdə. Amma digər sənədləri var ki, bir çox sənədləri var ki, onların nümunəvi formaları var. Və qaydalar var ki, mütləq ki, bu qaydada sən sot aparmalısan. Yəni, mənə qoyduğu şərt odur ki, məsələn, inventarizasiyanı deyək ki, sırf bu qaydada aparmalısan. Başa düşdünüzmü? Ona görə biz nə edirik? Biz bu normativ, həmin bu, burada görürsünüz, qeyd eləmişəm ki, mühasibət sotu sənədləri və aparılması, mühasibət sotu maliyyə standartları və kiçik orta sahibkarlıq deyək ki, tənzimlənir. İndi gəlin baxaq görək, bunları haradan tapa bilərsiniz? Bunu görürsünüz aşağıda. E-qanun var, normativ hüquqi aktlar. Bunlar gəlir, deməli,
Maliyyə Nazirliyinin kollegiya qərarlarını. Gəlin bir dənəsini elə sizinlə danışa, yəni baxaq. Bir dənəsini evdə də 1-2 dəfə axtararsınız, baxarsınız, nəsə tapanmasınız deyərsiniz. Bax, birinci girirsiniz buraya yoldaşlar. Aha, qanuna. Sadə bir şeydir. Sadəcə olaraq hansısa bir nümunəvi sənəd istəyəndə, hansısa bir kollegiya qərarı istəyəndə, PMS falan hamısına bu kollegiya qərarlarla düşür. Burada süni intellektə ehtiyac yoxdur. Buna deyirsiniz buradan standart. Baxın. Burada normativ hüquqi aktlar var. Girdiniz bura. Düzdürmü? Burada mərkəzi icra hakimiyyəti anlayışı var. Budur. Bunların da içərisində. Dərslik vəsait içində var da, hə, o. Bəli, deyir buradadır. Və Maliyyə Nazirliyi dediniz, axtardınız. Bu həmin o Maliyyə Nazirliyi kollegiya qərarlarıdır. Bunların içərisində, baxın, bax buradadır, burada qeyd eləmişəm. Qanun, normativ hüquqi aktlar, budur, axır gəldiniz bura, Maliyyə Nazirliyi. Və gördünüz Maliyyə Nazirliyini axırda seçdim. Seçəndən sonra axtar dedim. Bunların içərisində ən vaciblərdən biri, bax bunu da belə bir şey eləyə bilirsiniz burada. Nömrə. Burada son qaydalar vardır. Hər şey var. Və qanunu şeydə olanlar var. Mən o dəfə baş mühasibədən sual verdim ki, mən bu təzə çıxan məzuniyyətli hesablaması uşaq bu dəyişib axı biraz. Bəli. Dedim, bəs təzə çıxan o da dedi ki, şeydir, Nazirlər Kabinetinin qərarı. O Nazirlər Kabinetinin qərarı ilandı. O hesablanma şeyi. Bu sırf uçotun aparılmasının qaydalarıdır. Bax, burada bizə ən çox lazım olan bilirsiniz hansıdır? Bax, görürsünüz bunun adını oxuyun. Bəli, budur. Bunun ümumiyyətlə bu linki götürərsiniz, bunu saxlayarsınız telefonda. Mühasibət sotu haqqında qanunla bərabər, eyni qaydada da görürsünüz bunu. Azərbaycan Respublikası Maliyyə Kollegiya 30 yanvar 2017-ci ildə qəbul olunub. Burada maliyyə hesabatının standartlarına əsasən mühasibət sotunun aparılması qaydalarının təsdiq edilməsidir. Bu qaydalarda nə varsa, burada da ilkin anlayışlar var. Ən birinci sizdən istədiyim bu ilkin anlayışları yaxşı-yaxşı oxumaqdır. Məsələn, aktiv nədir, öhdəlik nədir? Bu link qrupa atılacaq. Bu link yox da, bu atılacaq qrupa, bu PDF. Amma bu linki istəsəz, mən deyərəm, özəlliklə ataram xanımların birinə. Deyərsiniz. Hə, burada ən əsas məsələ nədir? Görürsünüz burada. Maliyyə hesabatlarının tərkibi. İndi birazdan danışacaq. Hansı maliyyə hesabatları var? Tanışsınız ümumiyyətlə maliyyə hesabatlarına. Kimsə istifadə edir, yox. Və dönüb dolaşıb gəlirik nəyə? Həmin bu yeni hesablar planı ki var. Birazdan danışacaq. Bax, mühasibə subyektləri üçün hesablar planı. Bunlar da burada var. Yəni bu hesabları, indi hesabların olduğunu deyəcəm amma ümumilikdə. Bu da bir günə oxunası bir şey deyil. Bax, gözünüzü qorxutma. Bu vəsaitlər, sonra kapitalda baş verən dəyişikliklər. Hamısının hesabatlarını deyəcəm. Şey olaraq var. Hesabat nümunələri də burada var. Hamısının hesabat formaları da var. Deməli, ilkin olaraq bir, bunu, ikinci bunu. Bu da harada var, necə əldə eləyəsiniz? Bu da burada var. Aydındır mı? Burada da qeyd eləmişəm ki, görürsünüz, mikro sahibkarların rəhbərləri özü uçot apara bilər, amma nə ilə apara bilər? 2.0 üçün. Sağlam olun. Bu da orada var. O nədir ki 2.0? O da həmin 2.0 kimi bir kollegiya qərarıdır. Mikro sahibkarlar. Bəli, mikro sahibkarlar. Yəni, deyir, seçimlərindən asılı olaraq istəyirsə, bu rahatdır, biraz sadədir, başa düşüləndir. Yəni, o qərarı, qanunun adını gedir də, belə. Kollegiya qərarı 2.03, bəli, baxın. Nömrəsi də belə. Bəli. Baxın burada. Həmin bu qanunun içərisində baxın. Qaydaq 5-ə, səhifəyə. Bunu Excel-də yükləyə bilirsiniz. Lazım olsa buradan Excel-ə yükləyəsiniz. Bütün başlıqları rahat şəkildə görəsiniz oradan. Yaxşımı? Bax, görürsünüz, mikro aparılması qaydaları. Bunu girdiniz içinə. Burada mikro sahibkarları hansı? Ən əsası dediyim kimi, sabah bir şey lazım olanda. Rahat əlinizi atıb götürüb oradan tapasınız. Demirəm ki, gedin bu dəqiqə əzbərləyin ki, 201-də nə var, qanunda nə var. Başa düşdük. Sabah bir istənilən bir şey olanda, bunu da rahat şəkildə bir dənə Ctrl F eləyirsən, misal üçün. Buraya yazsam, misal üçün, aktiv. Görürsünüz, 17 dənə aktiv tapdı buradan. Sizə hansı lazımdır, Ctrl F ilə rahat şəkildə tapırsınız. Bu beləsi. Deməli, indi gəldi.
Hə, PDF oxuyursunuz. PDF-də nə varsa oxuyursunuz. Bax burada bu sahibkarlıq subyektlərini yaxşı-yaxşı oxuyursunuz. Burada qeyd olunanları, burada uçotun növləridir. Burada mühasibə uçotu haqqında qanunu ilkin olaraq oxuyun. Bax görürsünüz, burada linki var. Bəli, o cümlədə sortan qaydalar. Ondan sonra keçək, buradan lazım olanı tapırsınız. İndi yoldaşlar, bununla da haqqında danışaq, yeni hesablar planının nə olduğu. Bu 201 ilə tənzimlənir yeni hesablar planı. İndi elə bil ən vacib hissəsi, bayaqdan danışdıqlarımızdan daha diqqətli olmalı olduğumuz hissəsi burasıdır, bu hissəsidir. Yeni hesablar planı. Biz dedik ki, uçot başa düşdük. Uçotu aparmalıyıq. Mühasibə uçotu haqqında qanundan bir mənalıdır. Yəni qanun nə deyirsə ondan. Nümunələri, sənəd nümunələrin və qaydaları götürməliyik Maliyyə Nazirliyi kollegiyasının qərarlarında. Maliyyə Nazirliyi bizə deyir ki, yeni hesablar çıxardıbdır. Daha doğrusu hesablar planı. İndi əvvəl adı yeni idi, artıq yeni deyildi. 2017-dən çıxdı. Bunu verəcəm sizə, sizdə olacaq. Prosta rəngli variantını vermək istəyirəm. Burada ümumilikdə gözlü qorxmağa ehtiyac yoxdur. 150 dənə hesab var idi. Birinci çıxdı, qaldı 149 dənə. Bu 149 dənə hesab siz nə qədər mühasib işləyirsinizsə sizin əlinizin altında olmalıdır. Bunun da haradasa 45 dənəsi, 40 dənəsin siz kursu qutaranda 50 dənəsini əzbər biləsiniz ki, siz hansı müəssisəyə gedirsiniz gedin, mütləq o hesablardan istifadə edəsiniz. Misal üçün biri 223 bank. Bayaqları biz 1S açdıq. 1S-də nə dedik? Baxın bura. Yəni biz o hesablarla dövrələri... Bəli. Baxın, burada yoldaşlar, belə bir şey anlayış var. Dövriyyə balans cədvəli. Bu dövriyyə balans cədvəlinin istənilən müəssisəyə gedib açsaz, görürsünüz burada nə çıxır. Başa düşdünüz? Bax, məsəl üçün, burada siz bilməyəndə, gəl bir dənə baxaq. Mən rəhbərəm, mən gəlmişəm sizə. Deyirəm ki, bir dənə, bu gün ayın 13-üdür. Deyək ki, çıxardım, baxaq, ayın 13-ündə nə qədər pulumuz var bankda? 13-ündə deyirəm nə qədər pulumuz var. Siz əzbər bilənməlisiniz axı bizim hansı hesabda nə qədər qalığımız var. Başa düşdünüz? Nə eləməlisiniz? Girməlisiniz bura. Bir dənə tərtib et deməlisiniz. Baxmalısınız neçəyə? 223-ə. Deyirsiniz ki 602.000 602.000 yoxsa nə qədərdir o? 6.022.967 manat pulumuz var. İndi biraz çox qoyublar da burada nəsə. 6 milyon pulumuz var. Başa düşdünüzmü? Mən artıq 6 milyonu hansı formada xərcləməli olduğumuzu deyəcəm sizə. Amma siz bunu bilməsəniz, bax burada ümumi dövriyyə balans cədvəlidir. Bu cədvələ də biz tərtib edirik. Bunu biz sıfırdan yığacaq. Necə formalaşdığını, indi bu 6 milyon necə eləyiblər mən bilmirəm. Biz bunu hər şeyi siləcəyik, sıfırdan özümüz formalaşdıracağıq. Bunu formalaşdırmaq üçün də biz hesabı bilməliyik. Bax, bugünkü gün siz gedirsiniz, müəssisəyə bir dənə kompüter alırsınız. Siz başa düşməlisiniz ki, o müəssisəyə kompüter alınanda kompüter artır. Ya bir tərəfdə pul azalır, pulun hesabını alırsınız da, ya da bir tərəfdə öhdəlik artır. Yəni balans pozulmur. Hada yəni nisiyə götürürük də, belə Lorel eləsə nisiyə götürürük. Məsələn, mən bugün deyib iPhone almaq istəyirəm, pulum yoxdur, gələm nisiyə götürürəm. Mənim iPhone-um olur, amma iPhone mənim deyil də. Bir tərəfdə də öhdəliyim var. Başa düşdünüzmü? Nə vaxt iPhone-un pulunu tam olaraq verib qutarıram, iPhone mənim olursa, artıq mənim kapitalım olur. Yəni özümə bir kapital qoymuş oram. Başa düşdünüzmü? Mühasibə uçotunda xalis aktiv anlayışı var. Çox maraqlı bir şey deyil. Nəsə sizin iki dostunuz var, biri Lexus sürür, nə bilim belə zadı, iPhone-u zadı. Bir dənə də dostunuz var, biri Elantradan zaddan sürür. Məsələn də indi normal orta həyat yaşayır. Siz ilk görünüşdə, siz yox, istənilən bir adam ilk görünüşdə mühasibatı bilməyən adam fikirləşir ki, bunu görürsən, bəs imkanı zadı. Amma dönüb digər tərəfdən öhdəliyinə baxsan ki, adam 100 minlik maşın sürür, 80 min öhdəliyi var. Bu birisi 30 minlik maşın sürür, maşın üçün öhdəliyi yoxdur. Bu xalis aktivi elə 30 mindir, amma o xalis aktivi 20 mindir da. 100 minlik maşını satsa 80 minin banka verməlidir da. Başa düşdünüzmü? Orada xalis aktiv anlayışı var ki. Və biz burada dövriyyə balans cədvəlinə bax, indi bunu tərtib eləyəndə burada ümumi hər şeyi görürük. Və bir də burada məsəl üçün belə eləyəndə deyək ki, yığcam formada görürük. Ancaq şeyləri görürük. Həmin bu hesablar planın. Açanda da indi buradan level 2 qoya bilərik, 3 qoya bilərik və s.
Amma ayrı-ayrı hesabın hərəkətinə baxmaq istəsək, dönüb dolaşıb hardan baxırıq? Görürsünüz, hesab üzrə dövriyyə balansdadır mənim. Bir var ümumi dövriyyə bax, bir var hesab üzrə. Hesab üzrəyə baxmaq istəyiriksə, buradan bəlli bir hesabı qoyuruq. Məsələn, 0101 deyək. Buna da 2802 deyək. Məsələn, elə baxaq 531-ə. 531. 531 bizim mal satan və podratçılara olan borcumuzdur. Öhdəliyimizdir. Tərtib et deyək. Siz deyək ki, mühasibsiz, mən baş mühasibəm. Deyirəm, nə qədər borcumuz var? 28 fevrala. Siz çıxardısınız, mənə deyirsiniz ki, 1.839.000 borcumuz var. Aydındır mı? Mən sizə deyirəm, yaxşı, kimlərə borcumuz var da? Görürsünüz, bu, indi birazdan daha net başa düşəsiniz 0102 nədir? 531-ə dəyənmərik, altında nə qədər istəsə yarada bilərik. 531-i bizə verən kimdir? Maliyyə Nazirliyinin kollegiya 201-i. Başa düşdünüzmü? Yəni onu dəyişənməzsiniz. O inzibati xətalar məcəlləsi ilə 1500 manatına qədər cəriməsi var. Bax o buradadır. Qoy 203-ü bağlayayım, sizi saçdırmasın. Bax görürsünüz bunu. Kompüter biraz ağır işləyir. Normaldır. Baxın xanımlar və bəylər, hara getdi mənim bir yeni hesablar planı? Hə. Bunu təsdiq eləyibdir ki, qardaş get, nə qədər sənin müəssisəndə mal satan podratçılara öhdəliyin varsa, yığ 531-ə. Yenə deyirəm, dönə-dönə deyirəm, niyə eləyib bunu? Çünki sabah vergi işçisi gələndə bura və yaxud da mən X müəssisəsində baş mühasib idim, indi getdim Y müəssisəsinə. O istədiyi kimi uçot aparıb, mən onu başa düşmürəm, elə anlayış yoxdur. O məcburdur bu formada aparsın, standart formada aparsın ki, mən də, indi marketing elə şeydir ki, mühasibat azı belə yazmayıb, ayrı yaza bilər, nəsə yaza bilər. Çünki o məcburi subyekt deyil, o nə istəyir eləsin. Və yaxud da bu sirabı qablaşdırmasın, belə eləməsin, deyək ki, nə bilim, bir başqa formada eləsin. Amma mühasibatda elə bir anlayış yoxdur. Ona görə mühasibat sotu sənəddir. Adınızda saxla, mühasibat qanunla tənzimlənən, standartlara uyğun qanun. Yəni, müəssisə rəhbəri sizə deyə bilməz ki, filan işi eləyin. Eləmirəm, qardaş. Qanunla tənzimlənmir, qanunla qadağandır. Onun məsuliyyətini mən daşıyım. Ona görə baş mühasibin vəzifələri var. Baş mühasib şəxsdə, burada baş mühasib vəzifəsinə təyin olanlar, bunun özündə, məsəl üçün, bir dənə adi, bu görüm, Azərbaycan sildir. Baxın, yoldaşlar. Baş mühasib, xüsusi sərəncamla səlahiyyət vermək və s. və s. Baş mühasib rəhbərinin hüquqları var. Görürsünüz, mənim hüquqlarım var, düzdür, mən baş mühasibəm. Heç kim mənim hüququmu tapdalayıb deyə bilməz ki, get bu qanun, eləmirəm. Amma X bir şöbə ona görə deyə bilər ki, eləmirəm. Ona görə mühasibat sotundan, yəni həvəsiniz varsa, öyrənirsinizsə, bəh yaxşı, bu ömürlük sənəddir, həmişə sizə lazım olacaq. O da çətin bir şey deyil, bəlli bir şeylər var. Yəni, görmüşəm, indi şeyə görə demirəm, fərqli biraz başa düşülməsin. Gedirlər kursa bir müddət keçirir, nə öyrəndim, baxsan, görürəm ki, vallahi elə oraya getdiyi vaxtın 50% boş-boşuna gedir. Yəni, real, niyə bunu öyrəndiyin adam başa düşməlidir? İndi mən sizə bunu verəcəm, mən də burada bilmirəm, neçə dənə var sumkada, rəngli forması. 2-2 baxarsınız, indiki mövzumuzu izah eləmək üçün. Gələn dəfə, bu baxın neçə dənədir. Bayağı bir var imiş. Bu qrupada göndərəcəyəm. Bir dənə keçib əzətdim. Bunlar payla yoldaşlara. Gör çatmasa verirəm. Bunu hər dəfə öz yanınızda olur. Nə bilim, qaldı evdə. Nə oldu? Yox. Excel də olacaq telefonda. Səhər yuxudan durdunuz, götürürsünüz bunu. Yeni hesablar planın, ümumiyyətlə hesablar planı bilməyən mühasib deyil. Çünki o mühasibə, bir mühasibə ki, mən deyəndə ki, get bankda, kassada nə qədər pul var, mənə denən, adam bilmirsə ki, kassa 221-dir. Tərlan, eşidə bilirsiniz məni? Bəli. Hə? Sarıları. Buradakı sarılar ki var. Mənim o zəhmət olmasa qrupa da atarsınız. Atılacaq. Yeni hesablar planın, hə. Bu deyək, buradadır. Baxın, mən bir dənə sizə... Necə? Yox, olacaq da təsadüfi hallarda. Ağ olanları çox da özü yormayın. Əsas sarıları əzbər bilin.
Əsas sarılardır. Bəli, sarılar. Məsələn, bax burada 211 nömrəli hesab var. Ən çox sevdiyim hesab. Alıcı sifarişdən debitor borcları. Yəni bizim müəssisəmizə borcu olan nə qədər kənar müəssisələr, təşkilatlar varsa, hamısı 211-dədir. Misal üçün atıram, gəlin elə burada bir esdə 211-ə baxaq. Bu bir es istəyirəm bir başa düşəsiniz. Yəni şeyin ki, bax 211-də alacağımız yoxdur, nə gözəl. Yaratmırlar. Və yaxud da məsəl üçün bir dənə 301-ə baxın orada. Görürsünüz 255 min, 2 milyon 555 min 2 milyon 555 min manat müəssisə nizamnamə kapitalı qoyulub təsisçi tərəfindən. Məsələn, bizdə elə soruşurlar rəqəmlə, yoxsa adını alacaq? Siz bunu əzbər bilməlisiniz. Yeni hesabları, sayları. Bunu saysaz, burada 40 dənə hesab var. Hər günə 10 dənə hesab, 5 dənə hesab əzbərləsəz, biz onsuz da bundan bağlı uzun-uzadı məsələlər yazacağıq, misallar yazacağıq. Ondan narahat olmayın. Yəni gözünüzü qorxutmayın. Sadəcə olaraq mahiyyətin başa düşülməyəcək. Və sizin digər mühasiblərdən istəyir iş yerində, istəyir sabah arası iş görüşməsinə gedəndə, istəyir özünüz hansısa konsalting şirkətinə gedəndə, fərqiniz bilirsiniz nə olacaq? Hesabları müxabirləşməni bilmək. Mən mühasibə çoxu Zərqələm İsayevadan öyrənmişəm. Bəlkə adını eşitmiş olarsınız. Zərqələm Əsgərova, İsayeva. İndi 2 familiyası var, yoldaşım var. 2011-ci ildə mən institut tarif getmişəm müəllimə, Zərqələm müəllimənin yanına. İndi APFM-də PMS hazırlaşdırır. Yəni o vaxtı bizi qan udururdu da, otururdu, ancaq hesab əzbərlətdirirdi, müxabirləşmə yazdırırdı. Bizə biraz şey gəlirdi, daha belə elə. Sonra başa düşürdük ki, həqiqətən müxabirləşmə anlayışın bilməyən, müxabirləşmə Azərbaycan dilində nədir? Onun üstündə pravotka deyirlər. Yəni ikili yazılış da deyirlər, fərqi yoxdur. 3 dənə adı var. Mühasibə çotunda biraz xoşuma gəlməyən isə bir şeyin 2-3 dənə adı olur. O sizi çaşdırmasın da. Yəni müxabirləşmə dediyimiz rus dilində, o da bayaq dediyim kimi köhnə nəsil rus bir esdən falan gətirdi. Pravotka deyirlər. Əslində müxabirləşmədir. Pravotka üzr istəyirəm. Bizdə də siz necə verirdik? Bir də memorial order yazın yazılmışlar. Ayrıq məsələmə köçürməli. Ay sağ ol. Siz işləmişsiniz ondan? Hamından, bəli. Məsələn, İndi ondan işləyirsiniz? Yox, hal-hazırda mən başqa şöbədəyəm. Hə. Onda elektron aparmamışsınız da o çoxu. Əslində elektron formada gedir, onu deyəsən baş mühasibə özü edir. Sadəcə baş mühasibə. Onda nə ehtiyac var idi sizin? Pravotkanı mənə versin. Hər kəsə maaş hesaplayan onu versin. Nə mənası var şimdi? Hamıya bir dənə birisi yetkisə. Çoxdan mühasibədir o da. Siz deyən kimi bəlkə. Ola bilər şey deyil. Və yaxud da ki, bəlkə kompüter yox idi sizə versinlər. Əslində sizin hər əvizə bir dənə kompüter verə bilərdilər. Varsa bir esdən yetki versin, oturun da işləyir. Hamısı əllə yazılmış. Baş mütəxəssisə üzr istəyirəm, hamısını kəsər. Şöbə müdürü ayrı, amma baş mütəxəssisə əmək haqqı hesaplayan əməkdaş var. Ona rüblük, məsələn, rüblük çox mənasız bir şeydir. Rüblük bir qıza verilən hesaba. Bir dənə də ona da memorial order deyib. İndi mən hələ təzəyəm deyə. Onda yəni Artıq şeylərdir. İndi növbəti dərslərdə deyəcəm, hər əlinə bir kağız alıb hesab faktura, qaçır aşağı, qaçır yuxarı. Heç hesab faktura deyə bir sənəd yoxdur. O da var. Heç bir Maliyyə Nazirliyinin kollegiya qərarında, heç bir ilkin sosial elektron qaymı faktura var. Qutardı getdi, bir də müqaviləm var. Bu hesab kimi görsən deyir hesab fakturası ödəniş eləmirəm. Kimə də sual versən ki, hesab faktura nə sənəddir? Bir Allahın məndən sonra düzgün cavab verəmir. Nə mənası var şunun? Ümumiyyətlə o hesab faktura nə sənəddir ki? Harda onun forması var? Elektron qaymə, vergi deyir ki, vergi tutma məqsədləri üçün elektron qaymə var. Bir tərəfdə müqaviləviz var. Siz mal satsınız, mən mal alıram. Düzdür, sirab satdınız, mən aldım. Müqavilə bağladıq ki, bunun qiyməti 2 manatdır. Üstədə qutardı getdi. Mən 100 dənə satdı sirab. Mənim ambardarım gəldi, onun elektron qayməsini çap elədim, verdim. İmzaladı, verdi. Sizin müqavilədə rekvizit var. Həmin rekvizitdə də göstərib də bank hesabı, hesablaşma hesabı, müxbir hesabı. Mən də online bankingim var. Girdim sizin 2000 manatınızı ödədim. Siz sağ, mən salam. Mən nə edirəm ki, sizin əvvəldən hesab. Bax, yaxşı, bu hesab fakturanı verəsinizsə, bu elektron qaymanın nə mənası var? Mənası yoxdur. Bax, bunun da köhnə şey olmasın. Biraz belə köhnə baş mühasib deyəndə biraz şey çıxır. Amma bu dəqiqə hətta elə bil qəbul eləmək istəmirlər da. Bax, keçən dəfə bir müəssisəyə getmişəm. Bir baş mühasib var. Yəni adam deyir ki, mən 89-cu il iyun ayından burada baş mühasib işləyirəm. Hə, 89-cu il iyun ayında təsəvvür edirəm, mən 3 aylıq idim da. Hə, 3 aylıq olmuş oluram. Yəni adam deyirəm ki, bəs belə elə zat çənət, bu deyirəm ki, ağsaqqal axı bunlar nəyə lazımdır? 65 yaşda tamam zat pensiyada da çıxmır.
Deyirsiniz, nə bilirsiniz, siz indiki nəsil yapışmısınız bir dənə kompüterdən, bir dənə kompüterdən. Deyirəm, bəs axı var, rahatdır, ayda məsəl üçün istənilən hesaba girib qalığına baxsan, mənfəət zərəri çıxardırsan, balansını çıxardırsan. Baxmaq istəyirəm ki, mən keçən ay nə qədər əmək haqqı vermişəm cəmaata. Girəm bir dəqiqənin içində, bu deyir, gəlin buradan baxaq. Məsəl üçün, baxmaq istəyirəm ki, əmək haqqı xərcim nə qədər olub ümumilikdə. Deyək ki, məsələn, öhdəliyim deyək, girdim bura 533-ü qoydum, tərtib elədim. İndi bunu düz eləməklər minusa gedib, əslində minusa getməməlidir, artıq pul ödəyiblər. Bu adamlara bu qədər öhdəlik yaranıbdır. Çıxıb ki, bu tökür, kağız daşıyıcını açır, şey eləyir. Yəni ehtiyac yoxdur onlara. Elə bir ki, mən məsələn qaymə əsasında, qaymə xəzinədarlığa yüklənib, onun əsasında ödəniş eləyirəm. Xəzinə sizdən hesab faktura istəyir. Sonra bir də rayonlar var, sizə dedim. Onlardan mənə hesab faktura gəlir. Şöbə müdürünə o dəfə sual verirəm ki, bəs bununla bunun nə fərqi var da? Yəni, yox, onu da tikaltını, o da bu hesab fakturadır. Şey deyil də, sən ola bilir, yəni bəlli bir müddət sonra yəqin ki qalmayacaq, artıq uca cəmaət yenidir. Hələ bu dəqiqə elə bir yeni nəslin. Amma fərqin heç biri cavab verməyib mən. Yox, deyə elə bir sənət yoxdur, xanım. Bax, bu Maliyyə Nazirliyi kollegiya qərarlarını çaşdıq burada. Kitab da onda olmamalıdır. Nə kitab? Baxın, xanım. Bax, mühasibət sutu haqqında qanun var, düzdür? Bax, bir dənə elektron sözünü yazaq bura. Aşağıdakı mühasibət sotu subyektləri mühasibət sotun elektron formada aparmalıdır. Başa düşdünüz? Orada nə deyir? İri sahibkarlıq subyektində və müvafiq optionda indi dalma oxumur. Orta sahib. Bu elektron formada, indi siz hansısa müəssisədə, indi yəqin ki elektron formada aparırsınız da, iri sahibkarlıq subyektsiz, yoxsa necə? Publik sizə temboli, burada qeyd edilibdir, bax, publik. Siz elektron formada bunu aparmağa məcbursunuz. Bir də niyə kağızda aparırsınız? Aparın elektron qaydada. Onsuz da sizi kim yoxlayır? Hesablama palatası. Hesablama palatası nəyinə lazım gəlsin orada hesab faktura, o, bu falan. Biraz qəbul eləmirlər, amma yavaş-yavaş iş artırırlar. Və deyəndə də ki, məsələn, belə yavaş-yavaş yəqin ki, düşəcək də qaydasına. Amma bunu da mütləq oxuyun. Bax, elektron qaydada uçotu kimlər aparmalıdır. Bu da dönüb dolaşıb gəlir, bayaqlar dediyimiz o sahibkarlıq subyektlərinə. Məsələn, mikro aparmaya bilər. Bayaq da dedim, pulu yox. Amma digər kimlər elektron aparmalıdır, həmin bu mühasibət sotu haqqında qanunda mütləq baxarsın ona, yaxşı mı? İndi yenilik olacaq da, bizim ölkə biraz inkişaf etmək. Bilirsiniz necə? Mən bir şey deyim. 2018-ci, 17-ci ildə Vergilər Nazirliyi ayrı bir qurumuydu, Vergilər Nazirliyi. İndiki İqtisadiyyat Nazirliyi gəldi, Mikayıl müəllim, Mikayıl Cabbarov, Allah onun canına dəyməsin, o çox yenilik elədi, mühasibət sotu ilə bağlı, vergi hesabatlarla bağlı. Təsəvvür edin, həmin vaxtda ölkədəki sahibkarların 96% sadələşdirilmiş vergi ödəyirdi. Nə qədər vergi yayım o, bu falan. Yəni indi reallığı demək lazımdır. Bu çox böyük əziyyətlər çəkdiyi mühasibət. Bax, bu peşəkar mühasibə sertifikatını niyə çıxartdılar? Çünki heç kim doğru, düzgün, dürüst bir hesabatı apara-baxıra çatdıranmır. Vergidə oturan yazıq bezir. Hesablama palatası gəlir, baxır, müəssisədə uçot yoxdur. Axır bezdi də, dedi ki, bunun baş mühasibə olmalıdır, peşəkar mühasib. Getdi Dövlət İmtahan Mərkəzinə, indi düzdür, hər imtahan 100 manatdır. Məcbur tələb qoydu ki, məsələn, bu imtahanı elə keçmir, qardaş, işləyənməz. Hələ biraz indi ona humanist yanaşırlar. Birazdan sonra daha da sərtləşəcək ki, artıq o hesabatlar düzgün qaydaya düşsün. 10 il çəkər, 5 il çəkər, axır ki, bir qaydaya düşər. Mən bir söz verəm, mövzuna kənarda. Burada var, PVC birinci mərhələsində biri var, köz kiçik ortası. Aha, kos. MHVS. Hə, MHVS şeydir də hesabatlar. Maliyyə hesabatı mərhələsi. Bu ikinci ictimai sektor. Biz bu iki mərhələsini də bilməliyik. Birinci mərhələsi. Yox, ictimai sektoru iki yerə bölüblər. Niyə? İctimai sektorda səviyyə 1 var, səviyyə 2 var. Səviyyə 1 regional təşkilatlar üçündür. Səviyyə 2 nazirlik statusudur. Siz ikiniz də eyni yerdə işləyirsiniz, xanımla, yoxsa? Hə, institut. Siz harada işləyirdiniz? Orada nə olur söhbət, nədən gedir? Deməli, əgər deyək ki, Maliyyə Nazirliyini və yaxud da Müdafiə Sənayesi Nazirliyinin özündə işləmək istəyirsinizsə, səviyyə 2 olmalıdır. Səviyyə 1 35 baldan yuxarı olanlardır, səviyyə 2 50 baldan yuxarı olanlardır. Yəni, mənə bu ictimai sektor məsələn lazım olmaya da bilər də. Mən bilmirəm, sizdə dövlət müəssisəsidir, yoxsa büdcə təşkilatdır. Ona baxmaq lazımdır. Sırf sizin, əgər 201 ilə işləyirsinizsə, bizdə satın alma falan da var. Necə publik hüquqi şəxs sayılırdı? Yəni əlavə gəlirimiz var. Neçə vaxt orada işləyirsiniz? Mən ümumi stajım 7 ildir, amma bizdə birləşmə oldu. Hardasa yəni elə bir birləşdiyim müəssisədə 4 il işləyirəm.
istəyirəm, amma saxlanmaq. Hə, onu bir dəqiqləşdirin, baxın. Çünki orada dövlət müəssisələri, bax, burada mühasibə sotu haqqında qanunda yenə dönüb gəlirik bunun üstünə. Burada publik hüquqi şəxslər, hansılar publik hüquqi şəxslər şeylər 201 ilə aparmalıdır. Yəni maliyyə hesabatının beynəlxalq standartlarına. Bir də var büdcə təşkilatları, onun fərqi var. Əslində böyük bir şey yoxdur orada, başa düşülməyəcək bir şey yoxdur. Publik hüquqi şəxslərdə, indi siz publikdəsiniz də, düzdür? Məsələn, mən ki, baş mühasibə mən qeydiyyatdan keçirdirdim, demək sahibində ictimai sektor üzrə keçirdim. Nə? İmtahana, yəni qeydiyyat. O baş mühasib bilmir ki, nə üzrə keçməlidir? Siz keçirsiniz? Özü o qaydaları bilmirdi, dində qeydiyyat eləmək tamam. Qaydanı bilməsini adam həqiqətən ictimai sektora getməlidir, yoxsa MHBS-yə? Ona demişlər ki, ictimai sektor. Kim demişdi? Yəni yönləndirən adam da, o çünki çox... O yönləndirən də baxın xanım, burada görürsünüz publik hüquqi şəxslər. Baxın, burada publik hüquqi şəxslərlə bağlı. Bu sizin çox əlinizdən tutacaq bu şey. Hə, bax 12-ci burada şey var, maddə. Publik hüquqi şəxslərin aparılması, maliyyə hesabatlarının tərtib edilməsi. Bax, bu birbaşa sizə aiddir. Ki, publik hüquqi şəxs uçotu hansı formada aparmalıdır. Və burada qeyd edilibdir ki, kimdən uçotu, görürsünüz, maliyyə hesabatının beynəlxalq standartlarına əsasən, deməli, əsasən, bir dəqiqə, bunu çəkin mənə. Nizamnamələrində sahibkarlıq fəaliyyəti ilə nəzərdə tutulduğu halda kiçik orta sahibkarlıq maliyyə hesabatının standartları və ya maliyyə hesabatının standartlarına uyğun olaraq məşğul olmaq hüququ tutulmadığı halda ictimai sektor. İndi sizin nizamnaməmizə baxmaq lazımdır. Sizin nizamnaməmizdə sahibkarlıq hüququ varsa, o baş mühasib yalandan gelir o ictimai sektora. Hər iki səviyyəsi üzrə keçməliydi, ona da demişdilər. Yox, ola bilsin ki, ictimai sektora heç getməli deyil. Siz özünüz nizamnaməmizi oxumusunuz? İnternetdə var da, açın oxuyun. Hər bir publik hüquqi şəxsin, nədir şeyinizin adı? Nə? Adı nədir müəssisəmizin? Elm və Təhsil Nazirliyi əvvəl idarə etmə sistemləri institutu, riyaziyyat institutu. Nə institut? Riyaziyyat. Hal-hazırda riyaziyyat. Riyaziyyat mexanika budur. Yox, riyaziyyatda yəni yeni birləşmə olub deyəndə hələ ki o riyaziyyat kimi çıxmır, elə ismi çıxır, idarə etmə sistemləri institutu. Elə bil ki, hardasa bir 10 gündə birləşmə olub deyəndə tam o sənədləşmə olunur. Nazirliyə birləşirsiniz? Yox, Nazirliyin iki institutu bir-birinə birləşmə. Bizdə də elə olur, 4 dənə təşkilatı bir-birinə birləşdirir. Sizin nizamnaməmizi tapıb baxmaq lazımdır. Məncə sizdə ictimai... İdarə etmə sistemləri institutu yazan... Sizdə şey olmayacaq. İdarə etmə... İdarə etmə sistemləri, isi az. Budur. Bəli. Şeyi düz yazmadı. Nizamnaməmizə baxmaq lazımdır ki, sizdə sahibkarlıq fəaliyyətinə məşğul olmaq hüququ var, yoxsa yox. Budur, isi. Bəli. Haradadır sizin nizamnamə? Buradan taparsınız nizamnaməni, mənə də maraqlı gəldi, görüm sizdə. Yəni, ictimai sektor olmalı deyil. Amma ictimai sektor üzrə dəfələrlə gedib kəsilib gəlirdi. Hələ deyib kəsilib gəlir. İctimai sektordan, ha? İctimai sektordan var. İctimai sektorda normal 1-2 ay ilə, hə? 40 il staj olur. Hə, şey deyil. Normal 2 ay, 3 ay normal hazırlaşsın ictimai sektor. İctimai sektor çox asan. Mən şeydən, MHBS-dən hardasa bir dəfə 80 neçə yığmışdım. İkisindən də, verici şey tərəfindən də. Bir də 2021-də girmişdim. Yəni, rahat, normal imtahandır. Yəni, şey deyil. Hə, gəlin bir dənə yeni hesablar planına baxaq, yekunlaşdıraq. Yeni hesablar planı nədir, nə üçün lazımdır? Yeni hesablar planı müəssisədə baş verən bütün əməliyyatların qeydiyyatını aparmaq. Bayaq dedik, bir dənə suallıq. Nəyimiz artdı? 205-ə baxın bir dənə. 205 artdı. Hə? Bəli, bəli. Malımız artdı. Beynəlxalq standartlarına əsasən mühasibə sonu burada qeyd eləmişəm. 9 bölmə. Hə, bir dənə burada əsas sizdən xahişim edirəm. Burada görürsünüz, bax yazmışam 8 bölmə, 9 bölmə. Bu bölmələrin adları gələn nəfiyə qədər əzbər bilək ki, məsələn, uzun müddətli aktiv nə deməkdir? Mən onu sizə deyəcəm. Amma ən azından bilin. Elə 9 dənə bölməsi var. Birinci uzun müddətli aktivdir, sonra gəl qısa müddətli aktivdir, sonra üçüncü kapitaldır, 4-5 öhdəlikdir. Çox məntiqli bir şeydir.
Gələn dəfə izah eləyəndə çox rahat başa düşəsiniz. Yeni hesab, bax burada görürsünüz, elə bu səhifədə saxlayaq 9-da. Yeni hesablar planının təsnifatı. Burada görürsünüz, maddə aralığında yazmışam 101-193. O demək deyil, ha, orada 93 dənə hesab var. Yox. Sadəcə olaraq 101-ci hesabdan başlayır. Görürsünüz, axırıncı hesab 193-də bitir. İkinci bölümə məsələn qısa müddətli aktivlərdir. Yəni sadə, rahat başa düşüləndir. Uzun müddətdən qısa müddətli fərqi odur ki, bir ildən artıq istifadə eləyəsənsə uzundur, bir ildən azdırsa qısa müddətlidir da. Eynisi də 4-cü, 5-ci bölmədə öhdəliyi bölüb 2 yerə. Uzun müddətli, qısa müddətli. Kalkulyator qısa müddətli gedir. Kalkulyator alan kimi biz xərcə silirik də, ona heç ehtiyac yoxdur. Yəni bu gün aldım, bu gün də xərcə sil, onun manasında dəyəri var. Əslində uzun müddətli aktivdir, bir ildən artıq istifadə. O müəssisə çox siyasətinə baxır da. Elə müəssisə var ki, vergi götürür, elə müəssisə. O belə şeyləmir. Amma 500 manatdan yuxarısız vəsait olanda vergi məqsədləri üçün artıq uzun müddətli aktivdir. Belə. Bir də son bir sual. Buyurun. Məsələn, indi dövlət qulluğu imtahanı deyirlər də, deyirlər ki, tutaq ki, mən gəlib gömrükdə işləyəcəmsə və ya vergidə də deyirlər dövlət qulluğu keçməsən də. Mən əgər peşəkar sertifikatını alsam, dövlət qulluğum olmasa, məni orada... Dövlət, bax, orada mühasib, baş mühasib işləyəsinizsə başqa məsələ. O da yenə qalıb işə götürəndən hansı müəssisəyə. Amma sırf dövlət qulluğu tələb edirsə, mühasib işləməyəsə dövlət qulluğu lazımdır. Yox, mühasib işləyəcəm. PVS-im var, amma dövlət qulluğum yoxdur. Yer işə götürən arasında qalır. Yəni onu yalan deyirəm. Sırf o sualın cavabını orada dövlət onu istəyərmi, istəməzmi? Çünki yeni bir sualdır və heç vaxt qabağıma çıxmır belə bir şey ki, necə tənzimlənir. Burada başqa nə var? Bunlar gələn dərs danışarıq. Deməli, qanunu oxuyuruq. Bunları oxuyuruq və bu 9 dənə bölməni bilirik. Qanun da linki deyərsiniz də zəhmət olsa o kişilər. Qanun linki burada var. Bir dənə də dediniz. 201-i. Yox, saytda olan yox. Bir dənə də dediniz ki, qrup deyəcəm xanımlar açsın. Mən onu Çünki yaddan çıxır. 201. Mən o xanıma deyəcəm açsın. Xahiş eləyəcəm açsın. Bildim nə deyirsiniz. Onu deyəcəm açsın. Belə. Prosto bir dənə soruşum burada. Əslində bizdə digər mən İNAB-da olum. İNAB-ı tanıyırsınız, yəni orada olmuşam xeyli bir müddət. Orada məsələn bizim qruplar olur həmişə. Orada nəsə sual olanda kimsə yazır. Mən baxıram. İNAB. İNAB-da olmuşam. Olmuşam deyəndə indi o var. O heç. Elə Nizami müəllim məsələn, onun yanına gedən tərəf. O Nizami müəllim yanına olar Orada məsələn nə olur? O çox yaxşı bir haldır. Məsələn sizin kiminsə bir sualı var. Deyək ki, yenə ilə bağlı, nəsə başa düşün. Siz yazırsınız qrupa, mən məsələn sırası cavab vermirəm, 5 dəqiqə, 10 dəqiqə falan gözləyirəm. Görəm məsələn kimsə ona cavab verdi və yaxud da başım qarışıq olur yarım saat sonra. Deyək ki, İslam yazdı, Məmməd bəy cavab verdi və verdiyi cavab düzdürsə, yəni mən elə bir dənə işarə qoyuram ki, hər şeyi ağladı. Və yaxud da elə bir sual çıxır ki, hamı o sualı verir. Tədris ərəfəsində başdan bir 6 dərs, 8 dərs, o çox vacibdir da, formalaşana qədər və yaxud da nəyi oxuyacaqdıq, indi buradan çıxdınız. Bu gün görün nə qədər yeni şey eşitdiniz. Bir dənə baxın bu qrup aktiv olmalıdır. Mən o qrupda varam. Olmasa açarıq. Bir dənə baxım o qrupda şeydə kim var. Onlar İslam elə bir dənə şeyləsən. Orada bir dənə axır 38-71 var. Yazmaq olmur. Biz yaza bilmirik. Bilirəm. Mən ən azından şeyləməliyəm. Yaza bilmirik. Ona görə yəni mənim o qədər sualım olur ki. Linki falan da rahat atarıq ora. Mən indi xanımlardan bir danışaram, baxarıq. Material 38-71-i gördünüz. O mənim nömrəmdir. Bir dənə salam yazın, düşsün. Burada olmasa mən bir dənə xahiş edirəm. Siz bir dənə qrup yaradarsınız ayrıca. Bu yoldaşı da əlavə eləyərik ora. Bu yoldaş hardadır? Tərlan bəy, olmaz elə daha yaxşı. Olar müəllim. Sən necə uyğundursa elə eləyir. Nəsə sual olanda da elə oxuyan ərəfədə falan. Siz Bakıdasınız yoxsa regiondan qoşulmusunuz? Çox gözəl olur. Bakıdayam müəllim, Binəqədi ərazisində yaşayır. Binəqədi ərazisində. Tamam, onda yekunlaşdırırıq. Nəsə sualınız yoxdur? Xanım da yoxdur deyəsən. Xeyr. Təşəkkür edirəm. Oldu, görüşürüz. Hələlik, sağ olun. Oldu, inşallah, sağ olun.